Verilişin xüsusi sponsoru Final Çayı ve Möcüzə Mətbəx Yağları. Sponsor həkim kosmetolog Nigar Sultanova ve kök hüceyrə uzmanı Aytən Əliyeva. Anneniz harada? Bilmiyorum. Nasıl bilmiyorsunuz ya? Karnınız aç. Ne yapacağım ben şimdi? Bilmiyorum. Günaydın, günaydın Azerbaycan, günaydın Azerbaycan. Hanımı gören var mı? Yani sabah kalktık yok. Ben hiç böyle alışık değilim kahvaltı hazırlamaya. Bunlara sabahtan beri beni yiyorlar baba kahvaltı, baba kahvaltı diye. Vallahi bir yumurta kıracağım ama inşallah kırabilirim. Göya bir de doğuşun mutfağı diye bir şey yapmaya çalışıyorum kendi kendime. Nasıl olacak bu iş bilmiyorum. Hele bir yanaş belki yapabiliriz. Gel sen de bana bir yardımcı ol. Şimdi ne diyorsun sevgili kamera kardeşim? Bunu böyle mi vururuk? Böyle mi vururuk? Böyle havaya atıp böyle tavaya mı koyarık? Ne ederik? Hele değilsen va. Çocuklar bana mı yardım edeceksiniz? Siz biliyor musunuz bu işi? He? Hadi gelin o zaman babaya yardım edin. Nasıl yapabiliriz bunu? Bir gösterin bakayım bana. Aa, gerçekten mi? Sen de biliyor musun? Sarı cüce. Çok iyi. Heh, ne yapacağız şimdi? Şimdi kıracağız ve açacağız. Böyle üstüne mi vuralım? Hayır, buraya. Yana, buraya. Evet. Ama yavaşça. Yavaşça. Şimdi aç. Aç. Dağılır bu. Dağılmayacak. Dağılmayacak. Evet. Görüyor musun? Vay, sen bu işi biliyorsun ya Arda Usta. Ha? Ve sen bu işi biliyorsun. Ben de biliyorum. Bir tane sen dene bakayım hadi nasıl yapıyorsun? Çok güzel. Şeyler ya. Adam benden daha iyi çıktı ya. Bırak bırak. Oha. Bizden oğlum bizden yumurta kırası değil ya. Dur neyse mutfağı peçete, böyle bıraktık peçete. Ama. Şimdi bir dakika peçete. Ben karıştı değil mi? Dur sen şuradan peçete getir. Şuradan peçete getir. Böyle mi yapıyorduk bunu? Evet. Ha? Hayır. Ha, tamam. Böyle mi? Evet. Ben döndüreyim. Gördüm nasıl döndürdüğünü. Ellere bak. Her tarafın cumcuk cumcuk oldu. Getir. Cumcuk. Teşekkür ederim. Cumcuk al. Canavar. Canavar gibisin sen maşallah. Böyle böyle. Hadi gel beraber yapalım seninle. Anne nerede? Anne harda. Ya siz canavarsınız bilirsiniz. Hara gitti anne? Bak şimdi şöyle yapacağız. Şöyle bak. Belki de bir yerde aşağıda. Böyle yapmamız lazım bence. Yok. Şey gibi. Yok öyle değil. Nasıl? Ya adam biliyor bir iş arkadaş ya. Anladığım kadarıyla bugün programı biz sunacağız. Hoşgeldin hanım yok. Ya oğlum aferin ya. Yemin ederim aferin. Hadi gelin. Yemin ederim aferin babacığım sana. Sen bu işi biliyorsun ha. Bak tamam mı ben sana söyleyeyim yani. Bunu ne yapıyoruz bunu? Koyuyoruz. Tulladık. Şimdi. Heh, bence bu kadar bestir. Çünkü zaten çok şimdi güçlü ben ya. Şimdi biliyorum ne yapacağım. Ama dur sen şimdi yanarsın bunu böyle yapalım. Dur şimdi aşağıya. Şöyle iyice ne. Şimdi aşağı at. Aşağı. Şöyle. Evet böyle. Oldu mu? Yaşlı oldu. Evet iyi oldu. Şimdi beklemem lazım. Beklemem lazım. Şimdi bunu koymak. Ben bu işi bilirim daha. Gözleyek görek bakalım. Nasıl olacak? Yaklaşın. Buyurun. Yakınlaş. Buna tuz muz atmıyor muyduk ya? Tuz nerede tuz? Lan ne beceriksiz bir adamım. Tuz nerede tuz? Tuz. Tuz. Tuz burada mı? Burada mı tuz? Peynirli. Bu mu tuz? Evet. Bu tuz. Evet. Peynirli yapabiliriz. Peynirli yapabiliriz. Onu da bir dahaki sefere annem buradayken yaparız. Ne kadar başarılı olduğumuzu görsün. Yaşlı. Al bunu koy babacığım oraya. Arda Usta.
Ya ben bu işi biliyorum ya. Siz gidin annenizi tapın gelin hadi. Tapın gelin annenizi. Oy. Oh. Senin o var ya senin o cüce cüce. Cüce yüzünü yerim ben senin. Git anneni bul tap gel. Hoş. Evet arkadaşlar gördüğünüz gibi muazzam bir yumurta patlaması yaptım. Dünya alem bu kadar güzel yumurta ne görmüştür ne yemiştir. Bakın. Bakın. Lezizliğe bakın. Görün. Bilirim da bu işi bilirim. Nasıl diyeyim? Bunlar şimdi inşallah annelerine tapıp gelecekler. Ben size bir mahnı okuyam. Sebeh sebeh. Sizleri severik. Gününüz aydın olsun. Grup Doğuş. Gidişin umurumda mı sanki? Neler neler yaşadım, silemez miyim seni? Gerçek aşkı bul ama hüzünlerinle yaşa. Ağlarım mı sanmıştım, ne fark eder ki bana? Gidene dur diyemem, giden gider zaten. Sevene sevme deme, seven sever zaten. Gidene dur diyemem, giden gider zaten. Sevene sevme deme, seven sever. Aşkından yanmışım söndürsene. Gidene dur diyemem, giden gider zaten. Sevene sevme deme, seven sever zaten. Gidene dur diyemem, giden gider zaten. Sevene sevme deme, seven sever zaten. Giden gider zaten, sevene sevme demem, seven sever. Bu nedir? Doğuş Bey de sevinmişti ki ben yokam artık. Ben siz günaydın olar mı? Günaydın Azerbaycan. Bir menzereni göstereyim Meherrem. İlahi, bu ne güzellikti Allah'ım. Bu güzelliği için, bize verdiğin bu güzel günler için sana teşekkür ederim ya Rabbim. Elhamdülillah. Elhamdülillah. Güzel evimizden, güzel Azerbaycanımızdan, dünyanın muhtelif ülkelerinde günaydın Azerbaycan'ı izleyen izleyicilerimize deyirəm ki, gününüz aydın, hayırlı, uğurlu başlasın. Bugün çok güzel konaklarımız var. Mükemmel ifalar, mükemmel söhbətler. Kanalı değişmirsiniz, demliyirsiniz. Samavar var mı, yok mu evde bilmirəm. Olsun. Gözəlcə demleyin. Ondan sonra oturun Ayırbe televiziyasının önünde
sevdiyiniz Günaydın Azərbaycana baxın. Buradan da Doğuş bəyə demək istəyirəm ki, Doğuş bəy, sevincin uzun sürmədi. Amma əmin ol ki, baxdım. O yeməyi bişirə bilmədinsə, bax elə bu dəqiqə Xəbər Show bizim informasiya dəstəkçimiz, mənim Topbuş Ayselim. Anında indi yazdı ki, Doğuş yeməyi bişirə bilmədi. Bax beləcə, bacarmadığın işə niyə əl qoyursan? Hı? Bilmirsən də bunu sən. Bax, niyə bunu eləyirsən? Amma biz bacarırıq. İndi yazacaqsınız ki, xoş gedəm, belə geyimdə oturdu, yun çırpdı. Valla mən bilmirdim ki, Səlma xanımlar, mənim canım, ziyafətim, o elə bilirsiniz təkcə gözəl yeməklər bişirir. Yox, ey, o Laçın qızıdır, Laçının qartalı. Dağlar qızı yun da çırpa bilir, yun da didə bilir. Mən deyil o yazanların acığına. Qoy mən bir dənə. Bay elə, elə bu şəkildə. Ver mənə. Dur ayağa. Dur ayağa. Ay can. Sübut eləyirəm. De, mən bilmirdim, aa bunlar yun çırp. Bacı, səhv tutmusan. Yox, mənim əlimə orası düşür ona görə. Hə, yəni səhv tutmusan. Mən orada. Baxın. Ver görüm bunu. Ver görüm. Başımı da örtürəm. Yox, yox, belə eləyim. Yox. Hə. Bilmirdim, ay yun çırpırlar. İndi yazacaqlar. Aysel, elə birinci özün yaz. Keşi. Bax, görürsünüz. Bacardım. Bacarırız, əlbəttə bacarım. Niyə bacarmıram? Niyə bacı, bacarırsın? Dağlar qızı deyil, Dağlar qızı deyil, hə. Amma bilmirdim, indi sonra deyəcəksiniz ki, didədə. A, bunu o tərəf elə, onsuz da buraya üçün görürsün. Yorğan salacaq, onsuz da buradan. Yorğan salacaq. Döşək, yorğan, laçın aparmağa, kəlbəcərə aparmağa. Döşəklikdir. Yorğanı da ilə arına sən Allah, bir dənə döşək salaq. Səlma xanım, necəsiniz? Təşəkkür edərim, iyiyim. Yazıq Səlma xanım, valla. Bir şey deyim, bizim Səlma xanım oğlu üçün bütün işini, gücünü atıb gəlib. Mən də görürəm ki, həqiqətən də, yəni bizə də əziyyət vermək istəmirlər. Dedim ki, bizim elə evimizdə qalsın. Ta ki, bu işlər yekunlaşana qədər, ay Səlma xanım. Allah razı olsun. Allah mehribanın ürəyinə rəhim salsın. Sizə yetəri qədər yük olduq. Biz bir kiralıq ev istəyoruz. Çox memnunuz sizlə. Allah razı olsun, amma yük olmaq istəmiyoruz. Bax, Səlma xanım, siz mənə yük deyilsiniz. Siz mağdur olmuş bir fədakar anasınız. Övladınızın xoşbəxtliyi üçün aldadılmış, hissləri ilə oynadılmış bir anasınız. Ona görə mənim evimdə elə bax, buradaca qal, burada bişir, burada düşür, ye. Ta ki, biz də indi məhkəmə işləmlərinə başlayıb. Amma mən mehribana insaf diliyirəm. Mehribana vicdan diliyirəm. Bu yazıq ananın pulunu gətir, ver, onu məhkəmələrdə süründürmə, mehriban. Mehribanın anası Tünzaliyə mən buradan müraciət edirəm. Yazıqdır bu qadın. Sən də anasan, sən də anasan. Ana, nə bilim valla, bilmirəm. Amma buradan bildiyim bir şey var ki, haram mal heç vaxt, heç bir zaman haram mal xeyirliyə nəsib olmaz. Hər zaman mənim bir sözüm var. Mən deyirəm ki, çalışın, qazancınız halal olsun. Amin. Halal olmayan qazancın hələ kimsəyə nəsib olduğunu görmədim. Hə, indi bəziləriniz deyirsiniz ki, ay xoş gedəm xanım, o qədər haram qazanıb gözəl həyat sürənlər var ki, o gözəl həyat bizim gördüklərimizdir. Evdə hansı həyatı sürürlər, onu bilmirsiniz. Ona görə halal, halal, halal. Halal. Allah sizden bin kat razı olsun. Çok teşekkür ederim. Çok güzel ağırlandık. Yani tam bir Türk misafirperverliği, nasıl diyeyim size. Azeri halkına çok teşekkür ederim. Hoşgenem Hanım'a çok teşekkür ederim. Evim bildim. Çok güzel ağırlandım. Allah sizden razı olsun. Çok sağ olun. Çok sağ olun. Ve ben de isteyirim ki buradan Mehriban'ın ve Tünzale'nin yakınlarına deyim ki heç olmasa sizin vicdanınız olsun. Evet. Yazık kadının pulunu vermek. Bir an önce beni gönderin.
Lütfen mahkemelerde sürünmeyelim. Yazık El Osman'a bak. Bak derdin içindedir. Bir onu göster ay Meherem. El Osman inanın bu evde bak bütün günü həyətdə, bacada bak bu şekilde. Adamın yazığı gel. Allah kömək olsun. Allah kömək olsun. Ne deyim? Neyse. Bu yunu koy hələ qurusun bu nem kimiydi. Hə, biraz. Nemdi biraz. Məncə dur ayağa. Geçen qonaqlarımız gələcəkdi. Bir türk böyrəyi. Evet. Hansı? İspanaqlı eləyək yoxsa? Peynirli yapalım. Peynirli. Sən ne pişirsin? Mən də bugün geçen bir doğa pişirəcəm. Uy doğa. Ama gəncə doğası olsun. Sonra qarğıdalı qaynadacağım. Qarğıdalı qaynadacaqsan. Öz doğamızı pişirəcəm. Yunumuz. Yunumuz qurusun. Kəlbəcər doğası pişirəcəm. Kəlbəcər doğası. Hə. Yaxşı nə deyim? Dur ayağa Səlma xanım durun. Bu biraz günəşə bunu biraz qoyaq. Qurusun tam bəli, yaxşı olsun. Qurusun. Biraz qurusun çünki o nəmdir. Hə. Nəmdir. Ha, sonra indi yazacaksınız. Xoş gedem kostyumda da belənçi geldi yun ditti. Yazın. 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 Birinci elə xəbər şoy özü yazacaktı. Ay El Osman. Ay yazıq El Osman. Ay mənim əzizim. Heç nə. Qalın evdə neyiniyək? Pul alana qədər. Pul alana qədər. Məhərəm bu tərəfə keç. Aha. Ama şimdi bizde bir laf vardır, misafirlik belli bir yere kadar. Allah razı olsun geldiğimiz günden beri bizi burada ağırladınız. Yatıyoruz, kalkıyoruz, yiyoruz, içiyoruz. Ama misafirlik süremiz doldu diye düşünüyorum ben artık. Yok. Ben size bir ricam var. Bir kirada bir ev bulursanız, yardımcı olursanız bana. Biz o evde kalmak isteriz. Bak sen bizim annemle. Evde. Bak bu gördüğün evi beğenirsen. Çok kal güzel. Burada. Evet, kal burada. Beni eşit. Artık pul harcılama. Yazıksan. Onsuz da bu kadının pulunu, parasını töktün bir mehribanın uğrunda. Yazık kadının illerle kazandığı evi mahvettin. Bəsdir, daha biraz saflığını qoy kənara. Mehriban kimi qadınların güdazına düşdün. Neyse, Səlma xanım durun. Durun bir bizim gözəl... Nedir? Nə deyim? Börek, peynir. Pendirli börek türklərin inanılmaz da ləzzətlidir. Qonaqlarımız da gəlir. El Osman, narahat olma, yanındayım. Qonaqlarımızdan kim var? Gidelim. Günaydın deyək. Günaydın Azərbaycan Elnarə xanımla, mənim ürəyimlə, mənim canımla. Sabahınız xeyir olsun, sabahınız xeyir olsun. Xoş gördük, xoş gördük. Nə tərsiz, nə var, nə yox, nə var, siz deyirəm ki, bu nə? Bu nə? Ha bu hava. Bu abu hava bilirsən nə abu havadır? Kəlbəcərdən gələn göyərtilər, Laçından gələn. Oh. Laçın qızı ziyafət. Doğğa bişirəcəkdi bacı. Bəli, bugün doğğa pişirəcəkdir. Səlma anamız da bizə türk böyrəyi. Yemisən, xoşun gəlir. Xoşum gəlir, amma biraz axır vaxta ki, kökələ gedirik ona görə. Mən özümə biraz söz vermişəm ki, bu qədər də yoxdur. Artıq bu qədər çəki olmaz. Amma indi heç nədə. Qu bişirsin də, töksin də, bu zamanı qarşısın. Sən deyirsən ki, bu günləri biz bişirdiyimiz yeməklərdən yeməyəsən. Heç dünyada, dünən qaynanam deyir ki, getmişik, dünən deyir ki, nəsə də qoyuruq. Deyirəm ki, deyirəm, abalam onunla da yeyim, onunla da yeyim, dedim, mama, bax, məni başdan çıxarda bilməzsən. Mama, yemirəm, bir kəlmə, su, vəssalam, yemirəm. Mən də deyəcəm ki, əzizim. Yiyəcəksən. Mənim gözəl bacım. Hanı qatıq uzadınız? Hadi, gəlir, ziyafət gəlir bu dəqiqə. Ay ziyafət. Ay ziyafət, ay ziyafət. Gəl çıx, ay ziyafət, gəl bura. Gəl görəm. Ziyafət, bax, Elnarə xanım deyir ki, mən yemək zat yiyəndə öyrəm. Heç bu yemək zat pişirən oxşayan, bu il oxşayan oxşayır. Valla bu oxyana zat oxşayır. Deyir, sənə şeytan oxşayırsan, Gəmlo. Valla sən oxuyana zadı oxşayırsan. Yavaş yavaş oxuyanacaq, xoş qədər ona söyləyirəm. Sən də, bacı, belə yemək bişirmək... İnşallah, indi baxarsın. Əsər aləmək oldu. Yemək bişirmək, liç olsun. İnşallah, indi baxarsın. Amma sizə bir şey deyim, Elnarə xanım. Ziyafətin mətbəxi var, sifarişlər götürür. Mən imumiyyətlə... Keçən dəfə də dedim, mürəbbələrdir, bankalardır. Bunu mənim bacımdan başqa heç kəsdən istəmirəm də mən. Bacım bir dənə xiyar bağlamışdı. Ziyafət xanım da bağladığı, deməli, bankalardan xiyar, pomidor göndərmişdi bizə. Açdım, oturmuşam, deyirəm, Təranə, sən bugündən bu işi at.
ziyafetin yanına git öğrenmeye. O kadar lezzetli, o kadar tatlı. Maşallah. Özde siparişler götürür. Ne yemek istiyorsan bir tane ziyafetin mətbəxi. Deyirsən anında gelir. Bu da Səlma xanımdır, tanış ol. Gel Elnare xanım. Gəlin, gəlin. Kimdir? Gəl bura. Səlma xanım Mersinli. Bizim böyük bir sənətkarımız. Gəl bura, gəl yaxına gəl. Deməli, bir Azərbaycanlı qız oğluyla 8 ay birlikdə yaşayırlar. Bunun oğluyla? Bəli, bəli. Sonra imam nigahı, amma saxta imam nigahı. Saxta imam nigahı gətirib Azərbaycanda çəkdirir, kəstirir. Cəmaləddin adında molla. İndi məscidi araşdırıram ki, hansı məsciddədir o Cəmaləddin. Yenə axtarırsan. Molla'nı tapmaq istəyir. Deyir, ayonun ölməsin, bugün də axtarırsan. Bəsi də yoruldun, öldün. Deməli, yazıq qadın gözü görməyən oğlunun evini satır. İllərlə qazandığı 100 min manatın, 50 min manatını verir bu mehribana ki, Türkiyədə ev alın, oğlumla bərabər xoşbəxt yaşın. Bu mehriban ölmüş də, o boyda Türkiyədə ev tapır. 50 mini vurur qoltuğuna, gəlir Azərbaycana, ondan da sonra itir. Sonra yazıq bu... Haralı ki bu. Səhv etmirəmsə, ağdaşlandılar. Hə, Tünzale ilə, anası ilə birlikdə. Hə, yazıq bu qadın. İndi deyir ki, 50 min sənin olsun, tapmışam, ay bacı. Deyirəm, nəsə olmaz ki, tapıyasın. İndi qadın deyir ki, 50 min sənin olsun, taxdığım qızıllar da sənin olsun, aldığım paltarlar da, heç olmasa evimin 50 minini ver. Hamısı da sənətlə, bankdan keçiriblər, necə... Buna niyə köçürdürdünüz ki, pulu? Bəs mən də onu deyirəm də. Sən bura niyə köçürdürdün ki? Türkiyədə ev almaq istəyirsən, başqa niyə köçürdürdün ki? İşte burada istədilər. Mehribanla anası deyibdi ki, mütləq ərə gedəndə kişini gətirmək lazımdır bura. Pul Bakıya dəyməlidir, sonra gedməlidir Türkiyəyə. Belə çıxır da. Bakıya dəyib, Bakıdan da geri qayıdır. Bir de siz nətər axtarırsınız, oyun nətər tapa bilər. Tapdıq, indi vermişik məhkəmiyə, görək o sənətlərlə, mehribandan o pulu nətər alacaq. Bax, bu qadın yazıqda indi məhkəmiyə qədər bura yerləşdirmişəm, bizdə qalır. Yazıqlar, neynəsin? Vay, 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 Allah köməlisin. Dərdim böyükdür, bacım. Yox, dərdim böyükdür deyəndə, valla, əslində o dərdi də böyüdən insanlardır. Yəni, bu xanım çox qəribə, deyir ona görə ki, eli ürküz axsağından yapış haqdır. Eli ürküz axsağından yapış dədə baba dedi. Sizin elinizdə bozda bir axsaq yox idi. Gəldi, çıxdınız Azərbaycana. Yəni, mən məsələn... Yəni, deyir ki, öz ölkənizdə bir qız bulamadım mı ki? Benim çox vardı gönlümdə qızlar da, oğluma söz geçirəmədim. Görsən, oğul, oğul, bax, gör, biz valideyn sözünə qulaq asmayan həqiqətən də... Bizim qızlarımız o qədər qəşəngdir, o qədər xanım xatındır ki... Bizi seçirlər. Bizi seçirlər. Yəni, bizim sözün söhbəti yoxdur. Əgər səhv varsa orada, istəyir, öz balam ola, mənim üçün fərqi yoxdur. Bizim qız, sizin qız yoxdur. Təbii. Yaxşı pis var. Təbii. Və... Hər millətdən. Və mən yenə deyirəm, mən elə burada, mən bilmirəm o xanım kimdir. Günlərdir sən axtaramda müzakirə olun. Mən hər zaman ona görə deyirəm ki, bir insan tək özün fikirləşməməlidir. Bəli. Niyə zəhmət çəkməlisən? İndi hər yerin pisi də var, yaxşısı da var. Təbii ki, yaxşı biz deyilik. Və inşallah, mehriban o pulu məhkəmədə... Bu da oğlandır, bax bu oğlan. Gəl, gəl, Elnare xanım öldürəcək səni. Bu da, bəs bu qadının evini bu satdırıb da oğlu. Verəcəm indi Elnare xanım rəyində. Yaxşı başa düşürsün. Xeyirsiz evlad olmaq, o yaxşı bildim. Xeyirsiz evlad, hə. Yəni, bilsiniz... Sən Allah, sən oğlun üçün evini satardın. Yox. Mən də satmazdım. Yox, mən yalandan demeyim, mən evzat satmazdım. Mən niyə görə oğluma görə evzatım? Geçsin oğlum. Oğlunu ala bilirsən, get, al evladım. Yox, ala bilmirsənsə, mən evimi sənə görə niyə satmalıyam ki? Doğru söylüyorsun. Yəni, əgər bu pul yaxşı şeydirsə, get qazan, gör, satan. Get qazan da. Kim ev alıb? Qazanardın, görüm, Azərbaycanlı qızına verərdin. Yox, çünki o bunun puludur. Sən də arxaya verirsən ki, get. Çox pişmanım, çox. Olacaq olmayacaq. Kəş, bundan sonra da artıq... Bundan sonra... Yox, kesinlikle. Valla, neysə, yeməyinizi bişirin, mən də Elnare xanım... Kəsinliklə deyəndə də olan orada, bundan sonra nə qayrəsən ki, güya? Bir öyün vardı, öyle satmışsan da kəsinliyi kəsin sizi. Qadını qoymuşsan kira, bir də qardaşı da gözü görmür. İşi düzətmişsiniz də, yəni konkretləşdirmişsiniz. Gəl, əsəbləşmə, soxuya bilməyəsən. Yox, mən bugün elə deyə danışmağa gəlmişəm, çünki mən bilirsən də qaynatam rəhmətə gedib. Əslində, hə. Yəni bizim evimizin böyüyü, bizim evimizin dirəyi. Sevdiyin insan, Allah rəhmət edəsin. Mən bir şey deyim ki, ümumiyyətlə, Allah hamının ölənlərinə rəhmət eləsin.
Və mənim o, yəni düz deyirik, deyirik qaynatam, amma o mənim atam idi. Bilirim. Yəni mən onun, mən onlardan öz atamın, anamın iyini alırdım. Yəni mən bir gün onları görməyəndə həqiqətən darıxırdım. Nari xanım ondan yəqin bilmirəm, indi görüntüləri verirlər ya yox. Bizim evimizə Elnarə xanım ondan gəlmişdi. O oturur masada, siz elə bilirsiniz ki, oturdu. O reklam arasında Elnarə xanımın ona münasibəti, gedib çay gətirməsi, tez-tez gəlib onu qucaqlaması, öpməsi. Kaş ki, bütün gəlinlər, ay Elnarə xanım, sizin kimi olaydı. Kaş ki, mənim bu üç oğlumun da qarşısına sizin kimi bir qadın, sizin xarakterdə, sizin kimi, yəni, mənim əziz bacım, hamı bilir ki, sən öz qaynatana, öz atan kimi baxmışsan. Amma bu həyatdır, yəni. Yəni, bilirsiniz nətərdir? Yəni, qıraldan baxana bəlkə biraz asan ki, amma valideynin yaşı yoxdur da, yəni. Valideyn fərqi yoxdur, hansı yaşlı olursun. Amma həqiqətən də evdən, yəni evin böyüsü gedəndə elə bir ki, evin dirəyi gedir də, yəni. Bəli. Yəni, həqiqətən də. Yəni, mən Allah rəhmət eləsin ölənlər üzə, mən atam rəhmətə gedəndə dünyasını dəyişəndə. Mən elə bildim ki, bütün dünyanı atam yığıb aparıb, yəni. Bu dünyada mən heç bir zövq ala bilmədim. Amma indi bu gündə elə bil ki, bir neçə vaxtı, məsələn, mən o hissi yaşayıram, mən fikirləşirəm ki, deyirəm, ya Rəbbi, ya Rəsulallah da. Yəni, həqiqətən də görəsən, valideynin haqqını ödəmək olar. Yox. Yəni, valideyn haqqı ödənilər mümkün deyil də, yəni. Ona görə bütün evlatlar, mən bütün evlatlara özümü tuturam. Yəni, çöldə bayırdaşı qızlara aldanmayın. Yəni, heç vaxt, heç vaxt. Yəni, qırağdakı, sevməz ad boş şeylərdir. Mən bunu dəfələrlə sizə deyirəm. Atadan, anadan elə bərk yapışın ki, o sizin elə bir ki, əl üzdə olan o, necə deyir, sertifikat da, yəni, cənnətin o əl üzdəki kağızıdır da, yəni. Yəni, o kağızı heç vaxt əl üzdən buraxmayın da. Yəni, əsas nə qədər ki, ana ata sağdır. Yəni, ona görə, yəni, gör nə əziyyətlər çəkir. Analar nə əziyyət çəkir, atalar nə əziyyət çəkir. Yəni, başqa bir xanıma dəyərmi bu boyda əziyyət? Fərq yoxdur, hər kim olur olsun. Bax, gör, qayın pədəri üçün, yəni qaynatası üçün, bax, bu şeyləri danışır. Necə ağlayır, necə həyəcan keçirir, neçə müddətdir. Mən Elnarə xanımdan rica etdim, ay Elnarə xanım, çıx bir efirlərə, çıx, gəl bacı, evimizin qonağı ol, sən sənətkarsan, sən xalqın sənətini, daha doğrusu xalqın adamısan, xalqın sevdiyi insansan, ölənlə ölmək olmur, Allah bütün rəhmətə gedənlərə rəhmət eləsin, sənin necə bir gəlin oldun, bax ha, bu göz yaşları babası üçün deyil, Əl Osman. Qayınpədəri üçündür, qaynatası üçündür. Demirə, gördün, amma dedi, oğlum üçün evimi satmazdım. Ancaq bir babası kimi sevdiyi bir insan üçün ağlayır. Ona görə gərək bütün övladlar Elnarə xanım dediyi kimi atasına, anasına hörmət etsinlər. İndi sən ölməyəsən, ay Əl-Osman, sənin anana, atası. Bu qızı harada tabi maraqlıdır, deyib onu, bu söz qoyaq, bu yanı keçir. Arsız başım. Qızı harada tapıb, eyvə? Qızı da heç nə, elə Facebookda, Instagramda zaten. Ay, bacım, millət bədbaxtı, Allahın da olsun. Ya elə onlar olsun, ya bizimkilər olsun. Telefonla, Instagramla, ümumiyyətlə, sosial şəbəkə ilə qız taparlar. Bu elə tapdı, elə ona görə də 50 min getdi. Elə tanışdıq. Hə? İnternet üzərindən tanışdıq. Qızlara da baxı, sən Allah, dünyanın o başına kişilərlə tanış olurlar. Az bu millətin, Allah haqqı, axır zamandı, Quranan da olsun, gör, ağdaş da olurlar olar. Allah sən saxla, Allah amandı, ya Rəbbi, yeri tutun, göy qaçdı. Gör, ağdaşda oturasan, Türkiyə ilə əlaqəsi al, külənlərə başla, buradan bura mən bir dənə mesaj yazıb kiməsə göndərəmirəm, ey. Allaha and olsun, dədəmin görə haqqı, Qurana and olsun, mən hələ, ay qız, buradan bura telefonla status, status falan bəsmə, ay tövbə, Quran üstə tövbə, mən onu bilmirəm. Yəni o işləyənlər burada işlədirlər şu Allah zəttər. Amma görsən, Əl Osmanla mehriban bilirmiş də bacı. Mehriban, yox, təkcə Əl Osmanla mehriban deyil. Hamısı. Əl Osmanlar və mehribanlar. Bəli, bunlar, təkcə bunlar deyil ki. Yaxşı bacı, əsəbləşmə qadın. Başqa da xanım. Həqiq, Elnarə xanımı yola salaq, getsin. Elnarə xanım, zəhmət olmasa gedin. Mən tez qısaca bir
Bu doğğanı sizə bizim kətdə seysiniyyət ocağından sizə göndəriblər. Oy Allah, bu doğğa, oy cəddiniz mənə kimi olsun. Özü rəhmətə gedib, bax onun ocağından gəlini göndərdi ki. Ay Allah, təşəkkür edirəm. Bu qatığı aparın, hətta mamanız üçün də dedi, bir banka göndərərsən. Can, salamlayıram sizi. Zülfiyyə xanım, öpürəm sizi. Haqqınızı halal eləyin. Bülündüzə, seysiniyyətin ocağından gəlib bu qatıq sizin üçün. Ay Allah, ay Allah, ay Allah. İndi bir qəşək doğğa pişirəcəm. Kərbəcər doğğası. Bəli, Laçın. Ziyafətin mətbəxindən bugün qonaqlara kərbəcər doğğası və bizim evimizin qonağı Səlma xanımdan da türk böyrək. Mən getdim yuxarı. Gedin. Xoş gördük bir daha. Nə gözəl qonaqlarımız var, sevdiyim insanlar var. Mən Aşıq müəllimi salamlayıram. Təqdimata ehtiyac var mı? Yoxdur. Vallahi nə qədər gözəl. Neçə-neçə insanları mənə dünənləri bizim əməkdaşlarımız dedi. Tanıdan sizsiniz ya Aşıq müəllim. Hələ bir dəfə də görmədim ki, özünüzdən razı bir şəkildə desin ki, mikrofon lazımdır bizə. Mikrofon. Hə, mikrofonumuzu zəhmət olmasa. Arda Arın, mikrofon gətirin. Xoşun bu mikrofonları gətirin. Hə, deməli, həqiqətən mütəvazilik, sadəlik. Yəni, gəlin, gəlin, Kəmalə xanım, nə gözəldi, nə gözəldi. Gününüz aydın olsun, əyləşin. Hoş geldiniz. Hoş gördük her zaman. Hoş günler. Günün aydın olsun. Ne güzel mənzərəydi oradan baktı. Ay kız ne güzel mənzərəydi orada. Ay siz benim de hemen dedi kadra bak, kadra bak. maşallah komandanız çok güzel işleyir. Ben onlardan da xahiş elədim ki babu elə bir biraz mini rolik kimi götürün. Ben özüm de paylaşacağım. Çok beğendim. Çok güzel düşünmüşsünüz. Hem açık havada. Belə gözəl havada, həm də maşallah evinizdəki çox gözəl avralı. Vallahi daha çıxıram şöyle. Xoş günlərə gərək. Yay gəlib. Yay gəlib. Külək götürüb atar buradan üz aşağı suzu. Heyli oturun özünüzü. Bugün burada gördüyünüz dostlar, ay mənim dəyərli izləyicilərim, hələ qonaqlarımız da davam edir gəlməkdə, hamısının, mən belə deyəcəm də, Asif müəllimin əsərləridir. Deyə bilərəm, mikrofonu götürün. Bəli. Həqiqətən sənətçiləri bir-bir adlarını eşitdikcə mikrofonu... Mikrofon hanı yəb ola? İndi gətirirlər, gətirir, ikinci mikrofon gəlir. Xoş gördük sizi bir daha. Mən də üç dəfədir sizin verilişdə qonaq olurum. Ümumiyyətlə, efirə çıxmağı sevmirəm. Bilirəm, bilirəm. Ancaq indi öz dostlarımla, sənət yoldaşlarımla bir yerdə olmaq və sizlərlə bir yerdə olmaq mənim üçün çox xoşdur. Mən ilk növbədə mən özüm musiqiçiyəm. Yəni ki, bir prodüser anlayışına yalnız prodüser olsun, amma mən ilk növbədə özüm musiqiçi olmuşam. Və mənim ilk solistliyim Aypara qrupundan olub, sonra Rast qrupunda. Ondan sonra da müğənnilərlə bir prodüser olaraq çalışarıq. Mənim ilk çalışdığım insan Mətanət xanım olub İskəndərli. Lap o böyük qızım deyirəm ona. Sonra Vasif Məhərəmli. İlk yəni çıxışlar məndən olub. Sonra Sahib İbrahimov. Sonra Elnarə xanım. Elnarə xanım neçənci qızınızdır? Qız olaraq ikinci. Son beşi də Kəmalədir. Və yəni ki, yəqin ki, mən belə... Hələ davam edir də, serial davam edir. Yox, daha davam edir. Sonuncu elə Kəmalə olacaq. Ondan da dayanacaq. Anlı çim. Hə, and içmişəm. Yəmin eləyib. Nə danışırsan? A, niyə elə? Bax, görün, necə gözəl səslər, necə gözəl özünüz biraz öncə bizdə əsərləriniz var. Siz nə inirsiniz? Elə bilirsən ki, əsərlərin bu göstərə bilir, hələ göstərə bilir. Zülüm çəkir, o əsərlərini göstərincə. Həqiqət deyirsiniz. Əlbəttə. Nə danışsan, ay bacı, niyə ki, niyə? Yenə açıq döyür. Hə, hə, niyə? Bir də deyim, deyəkən də deyim. Bu əsərlərin göstərincə, təqdimat eləyincə zülüm çəkir. O vaxtı yadında mən bir dəfə oxuyub oturmuşdum.
Ve ikinci dəfə Asim müəllimlə işləməyə başladım. Mən Tarçamançı ilə oxuyurdum. Asim müəllimlə işləməyə başlayanda Asim müəllim kimə deyəndə ki, məsələn də Elnarə deyirlər, yox yox maraqlı deyil. Yox maraqlı deyil, lazım deyil, lazım deyil, maraqlı deyil, lazım. Deyirlər. Mənə də bura qonaqları çağıranda deyirlər ki, niyə reytingliləri çağırmırsan? Ay bəy, mən səs çağırıram, mən sənət çağırıram, mən baba belə insan çağırıram ki, Azərbaycanın sevimlilərini sizlərə təqdim edibdir. Mənim nə reyting? Reyting nədir? Musiqidə reyting yoxdur. Əsl musiqini, səsi təqdim etmək var. Deməli, fərq nəyədədir? Mənim 10 il öncə gördüyümü, bunlar 10 ildən sonra görürlər. Yəni ki, mən Mətanət xanımdan sözür, kimlərdənsə xahiş edirəm. O vaxtlar, heç kim mənə dəstək olmur. Mən bir qapıya 10 dəfə gedirəm, anladıram. Bu gözəl səsdir, bu gözəl məyon. Heç kim olmur. O zülümü çəkirsən, gəlib Mətanət olanda artıq Mətanətin rəfiqələri var, dostları var. Doğrudan elədir. O həmçinin Elnarə xanımına. Elnarə xanımdan bugün də efirdə olan çox gözəl bizim aparıcılarımız var. Bayanlar Elnarə. Mən deyəndə deyək ki, ay Asifə, Elnarə maraqlı deyil. O Elnarə Xəlilovanı istəyirdi. Elnarə Xəlilova da çox gözəl müğənnimizdir. Və o vaxtlar Elnarə Xəlilovanın lap üstün vaxtlarıydı da. Elnarəni qəbul eləmədilər. Həmən zülmü Vasimdən də çəkdim. Həmən zülmü Kamaliyindən də çəkdim. Mən sübut edə bilmirəm, başa sala bilmirəm. Yəni ki, mən elədiyim əsərlər ki var. Məsəl üçün, çox gözəl bir Samir Cəfərovla Kəmalə xanıma bir duet yazmışam. Aha, oxuyublar. Oxuyublar, sənət olaraq bu əsərdir. Mənim özümün ən sevdiyim mahnımdır bu. Amma onu efirlərə mən çıxarda bilmədim, dedilər ki, maraqlı deyil, reyting verilmiş. Qurban olun sizə, gələndə gətirəydiniz Samir bəyim. Mən çox sevdiyim, burdan da salamlayıram, çünki bizim də... Səhv etmirəmsə. Samir Cəfərov reyting mi lazımdır? O artıq bir... Samir Cəfərov reyting ehtiyacı yoxdur. Sənət əsəri. Oktay Rəcəbovun və Baba Vəzirovunun sözlərinə yazılmış bizim sən axtarama gözəl bir mahnını ifa edibdir. Həqiqətən də Samir bəyə reyting mi lazımdır? Yox. Qısa bir aradan sonra davam edəcək o qədər gözəl qonaqlarımız və gözəl söhbətlər olacaq ki... Qonaqlarımız var, görürsünüz. Qonaqlarımız üçün... Hansı mahnıları istəyirsiniz? Məsələn, Elnarə xanımın ifasında, Kəmalə xanımın ifasında və qonaqlarımız hələ gəlməkdə davam edir. 050-825-35-02 bizim qaynar xəttimizdir. 050-825-35-02-yə yazın. Qonaqlarımızdan istədiyiniz mahnıları bizə deyin. Biz də onlara deyəcəyik. Düzdür, Elnarə xanım. Qoy tamaşaçılarımız baxsın. Deyir, bir qonağımız var. Görək, bugün Elnarə xanımın qonaqlarını bir-bir tanıyaq. Mənim qonaqlarımı Elnarə xanım çağırıb. Oy, dostum gəlir. Bütün işlər hamısı Asif müəllimliydi. Asif müəllimin işığına yox. Asif müəllim, hə. Biz hamımız Asif müəllimin işığına. Bəli, o heç də. Yenə apardılar onu. Apardılar. O, deyirəm də, o müğənni yoxşur. Vasif müəllim, Vasif müəllim gəlib də deyir ki, gəlmişəm. Gözə, nə gözə. Vasif, xoş gəlmişsən. Ziyafət xanım. Ay, Vasif. Ay, Vasif, sən eşitmək. Eşidir məni. Vasif, eşidirsən məni. Necəsiz? Hə, yaxşı, verəksən. Nə vaxt? Siz, yəni, peşəkar şəkildə məşğulsunuz da? Bəli, sifarişləri qəbul edirik. Qarabağ mətbəxini, Laçın mətbəxini təmsil edirəm. Maşallah, maşallah. Siz bilirsinizmi ki, dünyanın ən gözəl yeri haradır? Qarabağ torpağı, Kəlbəcər. Səsi eşitmək. Yəni, Kəlbəcərlə Laçın. Cənnəti təsəvvür eləmək üçün cənab prezidentimiz söyləmişdir. Allah onu var eləsin. Bəli. Allah onu başımızdan əsək eləməsin. Çünki o torpaqları yenidən yaşadıq. O torpaqları yenidən qoxladıq, duyduq. Baxın, Laçından gələn göylərimizdən. Gəlsin, Vasif bəy gəlsin, bir dənə dəvət edin Aynurə, gəlsin. Mənim çox sevdiyim bir həqiqətən sənətçidir Vasif. O qədər gözə özə Qazaxa getmişdim, bir gözəl anası var. Olmuşuz Qazaxda, Vasif girdi olmuşsunuz. Yox, yox. Ay Elnarə xanım, ay Elnarə xanım, buradan birinci qazağı salamlayıram. Vasifin anasının əllərindən öpürəm o gözəl əllərindən. Mənim gözəl anam, söz veririk, gedib çıxa bilmirik. Daha bu dəfə söz verməyim, elə özüm gedərəm. Yolları çox uzaq. Yolları çox uzaq. Deyirəm, gözəl bəlkə bir... Nə yazıb tamaşaçı? Gönül dağı.
Oy, mən onu Elnarə xanım oxuyanda mən necə ağlamışdım. Necə göz yaşı ilə mən, həqiqətən. Birazdan. Yaxşı, əziz tamaşaçımız, birazdan. Onda Elnarə xanım başlasın. Otursun yerinə. Bəli. Səs də otursun, amma başqa şey oxuyarıq indi. Bəli, buyurun. Xoşdu mənimlə yar olan yerdə Xüsusən zəvqələr, arif müqamat var olan yerdə Müqamat olmasa Rona gələr mi bəzmi ürfanə Müqamat olmasa Rona gələr mi bəzmi ürfanə Məlami eşki dəyşəmdir Mənə başəmə pərvanə Əgər dişkəndilər etsə Bizə bir naşı biganə Əgər dişkəndilər etsə Bizə bir naşı biganə Ya gündür qoymaru gəssün Kəmən gülzar olan yerdə Xüsusən zövqalar arif Muğamat var olan yerdə
gözümə baxdı yenidən. Döndərək geriyə baxdı yenidən. Özünlə dustaq et, bir ev dustağı. Buraxıb sən məni, salma məhbəsə. Könlümü titrədən vaxt qorxusunu. Şəlalə nə qədər coşub kükrəsə, çaya qarışanda adicə sudur. Bıraxma məni. Maşallah. Gəraydım xalq arasında Gəraydır xalq arasında Muğamatım sədalənsin Muğamatım sədalsın Muğamatım sədalsından sevən dillər səfalənsin Nəvazı şuri şəhnazın Ay nəvazı şuri şəhnazın De şuri ilə nəvalənsin Qəmin olmaz sənin hacı Qəmə qəm xar olan yerdə Xüsusən zövqələri Muğamat var olan yerdə
Qısa bir ara bir qonağımız da var. Deyir, ziyafətin mətbəxin tamamilə dağıdır. Deyir, yığışdır, burada dietik yeməklər olmalıdır. Yəni doğa getdi işinə. Qısa bir aradan sonra davam edəcəyik. Kanal dəyişməyin. Kim gəlib bura? Kim gəlib? İncə, zərif, gözəl, mənim. Allah, inana bilmirəm. Gör, hansı sözləri eşidirəm. İncə, zərif. Gör, burada kim var? Gör, burada bizim mətanət gülümüz gəlib. Mətanət gülü. Xoş gəlmişsən. Bir günaydın deyə bizim izləyicilərimizə. Sabahınız xeyr olsun. Belə bu gözəl yaz gecəsində, Xoş Qədəm xanımın belə evində, belə bağında, bağçasında, bu yanda... Dovğa, Türk böyrəyi, Ay, göyərti ilə de. Yox, pendirlə. Ay, ay, səhər-səhər Türk böyrəyi yiyəcəyik, Türk böyrəyi. Ondan orada dovğa bişir, bu da gün ortaya bişir, Oh, oh, ən sevdiyim yeməklərdir. Həmişə evlərinizdə belə gözəl sabahlar açılsın, belə gözəl böyrəklər açılsın, gözəl belə bişmişlər bişsin. Özəl kimin mətbəxindən? Ziyafətin mətbəxindən. Ziyafətin görün necə bir cəlalı var. Dağlar qızı. Ziyafət burada ziyafət verir. Hər gün ziyafət, hələ sabaha ziyafəti başqadır. Ay, Mətanət xan. Çadıramı sallam başıma, üzü gözümü bəzərəm. Çadıramı sallam başıma, üzü gözümü bəzərəm. Xoş Qədəmin bağında mən, bişmişləri yiyərəm. Xoş Qədəmin bağında mən, börəkləri yiyərəm. Yeyib də kökələrəm. Ay, sağ ol, ay, çalacaq. Kökəlmərəm, kökəlmərəm. Belə diyetanın canı sağ olsun, idmanın canı sağ olsun. Ay, bu nə gözəl. Ay, nə gözəl, mən də oxudum. Bədayətən gəldiyi. Amma gözəl gəldi. Necə dedi, kökələrəm. Mən yemərəm, kökələrəm. Səsim də yoxdur, deyilim. Sən Allah, nə inəmsən, bu nədir, ay bacı bir. Xayiş edirəm, ay məhərrəm. Ay məhərrəm, gözəlliyi göstər, aha mikrofonu. Ay bacı, günü gündən yoxa çıxırsan, mənim mətanət gülüm kim olacaq? Hələ istəyirəm, biraz da arıqlıyım. Arıqlıyım yoxsa qalsın belə? Məndən olsa bir 10 kilo da arıqla. Doğrudan. Hə, valla, mən elə ancaq deyirəm, ham arıqlasın. Bacı, o tərəfdən mənə elə baxdı ki, mən qorxumdan buradan qaçmaq istəyirəm. 10 kilonu saxlamışam, zapas. Deyilən nəyə? Niyə? Doktorlar üçün. Lazım olacaq onlara. Əməliyyat eləyəcəyəm. 10 kilo olur. Doktorlar üçün. Doktorlar, 10 kilo sizin üçün qalıbdır. Sizin uçaskovunun payından 10 kilo saxlamışam onlar üçün. Amma inanın mənə möhtəşəm. İdman eləyirsiniz də, Mətani xanım, hər gün. Elə mən hər gün səhnədə elə idman eləyirəm. Hər gün səhnədə elə idman eləyirəm. Oynayıram, oxuyuram, şıdırğı gedirəm, nə bilim da, nə deyirsən. Valla, ən gözəl kilo vermək, arıqlamaq məncə rəqslə olur. Mənim bu günaydın Azərbaycanda mən də yoxa çıxıram yavaş-yavaş altıma. Sən düz eləyirsən, zarafatsız, yəni o bir də görsən vaxt tapmır da. Elə səhnədə elə o vaxtdan istifadə eləyib, mən bir də görsən başlayıram oynamağa. Hə, düz eləyir, sən də düz eləyir. Mən görürüm, sən də çox oynayırsan. Hə, çox oynayıram. Mən öz 6 bazar. 6 bazar, çünki həftənin 5 günü idmandayım, 6 bazar vaxt çatdıra bilmirəm. Çünki səhər tezdən mən idman eləmədimsə, etmirəm. Deyirəm ki, Xoş Qədəm xanım, həmişə qışda gəlirdim bura, deyirdim, ay Allah. Ax, bir tez yaz gəlsin, bir oturum burada. Görsən, Allah qismət elədi. Bak, gələn kimi oturdum burada, qəşəng. Ziyafət xanımdan gözəl söhbətlər elədik. Doğğası gözəl olacaq. Yiyəcəksən bundan. Bu göyərtilər dedi, Laçından gəlib. Laçından. Oh, Laçın niyə gəlir? Ay, Mətanət xanım, indi bax pişiririk. Xanım, mən də yuxarıda pirok pişirəcəm. Bu indi yiyəcəksən, yeməyəsən. Doğğadan yox, yox. Ən sevdiyim yemək doğğadır ondan sonra. Türk böyrək. Böyrək bu. Yəsən ona. Mən şirin şey xoşlamıram. Amma xəmir var da orada. Nə ol, səhər-səhər biraz olar, nə olacaq? Sən yiyəcəksən yoxsa yox? Mən onun hamısını yiyəcəm, o mənim sifarişim əsasında hazırlanıb. Bəs necə yeyib belə qalırsan bu cür? Hər şey yeyirsən. Bacı, mən oradakıların dərdi məni... Sənə qurban, can. Məhərim, hamısına. Bax, deyə bu qadın var, burada. Bax, yəqin bacı baxıbdır indi sənin vaxtın olmur. Bunun pulunu Azərbaycanlı bir nəfər götürüb qaçıbdır oğlunun pulunu, gəlib onun arxasınca Səlmə xanım. Bunun dərdini çəkirəm, 2 kiloda belə getdi. Onu düz deyirsən, valla. Bu adam insanların doğrudan da
dərdini çəkmək. Hər adam o ürək yoxdur onda. Adam var deyir, ay Allah, salla bir də bu dərddə adamdır. Ama, ondan sonra, amma sənə halal olsa, Allah sənə güc qüvvət versin. Mən izləyirəm sizi də həmişə. Xoşqədəm xanım. Doğrudan da bu zarafat deyil. Bu boyda insanların dərdini özünə yükləmək. Nə yaxşı günaydın Azərbaycan var. Bak, gəlir belə sənətkarlar. Məni qəşəng şənləndirir. Sizi tamaşaçılar. Sən bu verişi açdın. Valla nə yaxşı açdın ki, inan ki, biraz da olsa o dərddən, qəmdən, bir səhər-səhər, biraz belə pozitiv yüklənirsən. Bəlkə də tamaşaçı inanmayacaq. İnanın, günləri sayıram. Beşinci gün gələndə elə bilirəm dünyanı mənə verirlər. Altıncı gün burada qonaqlarımı qarşılayacaq. Oxu bir, oxu bu dərddərdən qurtaraq. Oxu gözəl. Başsa, başsa, başsa. Gözəl bir həyatımızdə. Həyatımızda yuxarı çıxmasın burada. Yuxarı? Yox, ey burada. Belə burada. Bəs musiqiçilər? Oxusun da. Ay. Oxu yoxa gedin buradan. Hə, oxusun. Mətanət xanım oxusun həyatda. Bir gözəl baxçamızda. Cəhənnəm kimi ürək olmasa, məndə dəli rüzgar kimi həsrət olmasa, bir də cama can qatan o sevdan olmasa, sevdan olmasa, bir də cama can qatan o sevdan olmasa, sevdan olmasa, ah bu həyat çəkilməz, ah həyat çəkilməz sən olmasan canım ah bu çilə çəkilməz ah bu həyat çəkilməz ah bu həyat çəkilməz sən olmasan canım ah bu çilə çəkilməz. Məndə bitib tükənməyən ümid olmazsa, Fərhadın dağları dələn səbri olmazsa, bir də cana can qatan o sevdan olmazsa, sevdan olmazsa, bir də cana can qatan o sevdan olmazsa, sevdan olmazsa, ah bu həyat çəkilməz, ah bu həyat çəkilməz, sən olmazsan canım. Ah, bu çilə çəkilməz. Ah, bu həyat çəkilməz. Ah, bu həyat çəkilməz. Sən olmasan canım. Ah, bu çilə çəkilməz. Olmazsa, gözlərimdə gözlərinin izi olmazsa, bir də cana can qatan o sevdan olmazsa, sevdan olmazsa, bir də cana can qatan o sevdan olmazsa, sevdan olmazsa, ah bu həyat çəkilməz, ah bu həyat çəkilməz. Sən olmasan canım, ah bu çilə çəkilməz, ah bu həyat çəkilməz, ah bu həyat çəkilməz, sən
olmazsan canım. Ah bu çile çekilmez. Star ben de bir teşekkür edek. Metanet Hanım'a teşekkür edek. Allah'ım sabahımız ne güzel açılır. Çok şükür, min şükür. Metanet gülüm. Benim güzel gülümü yola salıram yukarı. Her zaman dualar bizleri korusun. Amin deyek. Allah bütün balaları, bütün aileleri korusun. Hemşe güzel dualar eləmək lazımdır. Xoş niyyətlər hamıya arzu eləmək lazımdır ki, çünki sən həyata xoş niyyətlə baxsan, həyat da sənə o cür baxacaq. Bəli, bəli, bəli. Bu arada Metanet Hanım istəyirəm, Star bəndə təşəkkür edəm. Dostlar, siz mükemmelsiniz, siz ürəksiniz. Kerim Bey, mükemmel, bak, mükemmel, ki, mükemmelsiniz. İnan. Siz, benim uşaqlarımın ad günündə de siz gelmişdisə, sizi sevirəm. Siz möhtəşəmsiniz, bütün tədbirlərinizə çağırın. İnanın mənə ki, görəcəksiniz. Enerjidirlər, bunlar enerjidirlər. Mən o qədər sevirəm ki bu qrupu, o qədər, yəni ilk bəlkə də sevənlərindən olmuşam, o qədər sevirəm ki. Böyle möhtəşəmsiniz. Möhtəşəmsiniz. Çok möhtəşəm. Bir sözlə deyirəm. Bizim ad günümüzü möhtəşəm etdilər. Sağ olun, haqqınızı halal edin. Sizi də yola salım. Yuxarı gedək. Getmək istəmirsən. Elə bildim qrupu yola salırsınız. Yox, getməsinlər. Getməsinlər. İstəyirsiniz axıra qədər qalın. Bərabər bir yerdə çıxaq elə. Bəli, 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 bəli. Amma ay Vasif, Qazaxdan mənə zəng gəlir. Deyirlər ki, bu Vasif niyə oxumur? Deyirlər, Bakılı qızıyam. Bakılı kızı istiyorlar Qazaxdan, ay Vasif, Qazaxdan Bakılı kız. Öz de Asif müəllimin bəstəsidir. Asif müəllim, Bakılı kızı da siz yazmışdınız, bunu indi bildim. Sən bir oxu. Güneş, mənsə yalqız, Bakılı kız. Bakılı kız gəlir. Bakılı kızı getirirəm. Bakılı kızı getirirəm. Oxu, oxu bunlara bax. Sən alay məhərəm. Bunlara, bunlara qurban. Allah saxlasın. Ab, bunlara bax. Sizə deməmişəm ki evdən çıxmayın çölə. Hə? Siz mənim iznimsiz necə çıxmısınız? Bir bəzəksən göy xəzərə. Nur saçırsan göyə yerə, nur saçırsan göyə yerə. Sən bir günəş, parlaq ulduz, Bakılı qız, yaraşıqsan bu şəhərə. Bir bəzəksən göy xəzərə, nur saçırsan göyə ilə, nur saçırsan göyə ilə. Sən bir günəş, parlaq ulduz, Bakılı qız. Sən gözümün qarasısan, ürəyimin parasısan, burada çoxmu qalasısan, gedək gəzər, qalma yalqın. Bakılı kız, Bakılı, Bakılı, Bakılı kız, Bakılı, Bakılı, Kızılı kız. Dəymə düşər olma belə, vermə ömrü hədər yerə. Oldum heyran qara tilə, oldum heyran qara tilə. Üzmə məni, ayın safsız, Bakılı qız. Sən gözümün qarasısan, ürəyimin parasısan. Burada çox mu qalasısan, gedək gəzər, qalma yalqız. Bakılı qız, sən gözümün qarasısan, ürəyimin parasısan. Burada çox mu qalasısan, gedək gəzər, qalma yalqız. Bakılı qız, Bakılı, Bakılı.
Yadımda mı öten günler, ağaç altı bulak sesi, günler hiçi bize kalır. O günleri asfi düzeler, gel ura. Gelen sesi ötenleri ya da salak döne döne, gelen sesim keçenleri ya da salak döne döne. Öten güne gün çatar mı, çalasar da asil günü güne. Öten güne gün çatar mı, çalasak da günü güne. İşimizde bir yüreği var, yar mende, yar mende, yar sende. Seviyadım bir ağacı, budak mende, budak mende, var sende. Çiçek bitir gülüsünde, yağış mende, dolu sende. Bir buludu göğüsünde, yağış mende. Sen Asif'in yanında kal, yine sana kurban. İstesen bu canımı al, yine sana kurban. Sen Müşrik'in yanında kal, yine sana kurban. İstesen bu canımı al, yine sana kurban. Güzel fikirdir, kal sana kurban. Değilsen yanında kalacağım ben. Çok güzel fikirdir, kal sana kurban. Ne zaman istesen aziz canımı, kumral gözlerinle al sana kurban. Ne zaman istesen aziz canımı, kumral gözlerinle al sana kurban. Sen şiir yanında kal, yine sana kurban. İstesen bu canımı al, yine sana kurban. Sen şiir yanında kal, yine sana kurban. İstesen bu canımı al, yine sana kurban. Onda bunda şundadır, şunda bunda onladır. Mavi boncuk kim neyse benim gönlüm onadır. Onda bunda şundadır, şunda bunda onladır. Mavi boncuk kim neyse benim gönlüm onadır. Gelmiş huzuruna bir kara dağ, bir kara kumraldır kolları bağlı. Gelmiş huzuruna bir kara dağ, bir kara kumraldır kolları bağlı. Ne zaman istersen aziz canımı, kumral gözlerinle al sana kurban. Gerçekten sinema seni candanım, gümüş topluluğunda kal sana kurban. Hey! Sen
Al yine sana kurban, istersen bu canımı. Al yine sana kurban, sen şirin yanımda. Al yine sana kurban, istersen bu canımı. Al yine sana kurban. Ay maşallah, iri iri gözleri, yandım ayağlar, iri iri gözleri. Ay maşallah, iri iri gözleri, yandım ayağlar, iri iri gözleri. Valla bravo, Aşık müəllim, mühteşemsiz. Mahnının haradasa yaşı 50'ye falana dayanan bir yaşı. Onda bunda şundadır da hemen hemen. Onu Emel Sayın yaptı öyle bence. Bravo. Zeynep'ten sonra mı? Hayır, Zeynep Hanım onu Türkiye'de Semişik'in yanında kalsana kurban okudu. Emel Sayın Zeynep Hanım'dan sonra onun sözlerini değiştirdi. Evet. Çok güzel bir şekilde. İlk Emel Sayın da, yaptı diye biliyorum. Kulağa hoş giden bir şekilde. Keşkesin gereği hakkını gereği. Çünkü kulağa hoş giden bir şekilde. Gençsiz hak öz yerini tapır hemşe. Ben hemşe bunu görürdüm okuyurlar. Şunda, bunda, şunda. Dedim ay Allah bu bizim şarkıdır. Bunu Ekber Tağıyev yazıp bunu. Olar, olar ama orada yazmalı sanki. Bazı yazmalı sanki. Bestesi Ekber Tağıyev. Evet, evet. Mesela biz şimdi yeni bir şarkı Mustafa Yıldız Doğan'dan bir şarkı söyleyecek. Siz ama onu doğal, her zaman söyleyin. Siz düzün söyleyen, hakkı söyleyensiniz. Siz yani Türkiye'ye dönende bunu her zaman söylüyün ki bu şarkını Ekber Tağıyev yazıp Azerbaycan'da bestekar, çok büyük bestekar, ne gelmez olduğunu siz yazan. Siz onu eşitmişsiniz de, Sayın Okuyan eşitmişsiniz ama görebilirsiniz ki o oradandır. Demeli indi ben biraz mevzunun başka bir tarafı. Ay Aşif Hadi aktar başka tarafı. Ay belli, belli. Aşif Mellim, siz Allah en erköyün kızını sansıdı. En erşesinin çok çetin, en erşesinin kemale. Son bir şeyler hemşe erşesinin olur. He. En demeli. Mikrofonunuz var. Ha, mikrofon burada var. Burada. Erşesinin kemale diyor ama herisinin öz güzelliği var. Vasfin öz erşesinliği var. Elnar'ı da yoktu. Vasfin de erkesinliği var. Bay. Metanet, bütün eksperimentler metanetin başında olub da. İlk evladı mənə. Bütün eksperimentler... Deyirəm ki, onun ilk evladı mənəm də. Bütün hamısı eksperimentleri, o hamısını, bütün dəlləliləri mənə başında. Yəni ki, metanet məndən müğənniliyi ödədi, mən də ondan prodüserliği öyrəmişəm, doğrudan. Bizdə prodüser məktəbi olmayıb. Bütün eksperimentler metanet nə olub, belə öyrənə. Küsüb barışırdınız, hamısıyla. Yox, küsü, heç vaxt mən küsən adam deyiləm, heç vaxt küsməmişik. Amma hansısa bir iş barəsində problemimiz olur. Mən əgər Asifdən küsərdimsə, əgər elə bir şey iş olmayıb. Yox, heç vaxt olmayıb. Elə bilərdim ki, dünya uçub qalmışam altında, təsəvvür eləyib, elə bir hala düşərdim mən. Amma işdə hansısa bir incilimiz olub, bir ən çox da... Elnara xanım. Yox, Elnari ilə cəmi bir dəfə olub, Vasif ilə ümumiyyətli olmayıb, Mətanət ilə də olub, yəni ki, iş barəsində. Çünki hansısa bir işi görürdüyü sonra Mətanət... Mənə bilsən, niyə olmuyor? Çünki mənə ağzından çıxanı deyir, mənə cavab vermirəm. Akıllı hərəkət. Yox, bir dəfə... Qoy-qoy-qoy, deyir, alıb deyir. Deməli, təzə əməkdar artist, yəni adına layiq görürmüşəm, belə deyil. Bir sürən bir iki ay, üç ay falan keçib. Neysə gəldik, oturduq ofisdə. Və mənsə mövzuda söhbət edirik. Bu gördü, mən biraz yekə danışam. Dedi, sən bir əməkdarsan, mən üç əməkdaram. Yəni, üç əməkdarsan, sən bir əməkdarsan, mən üç əməkdaram. Dedim, başa çıxdım da, yalnız sustum. Əslində, bilirsiniz necədir? Mən o qədər eşidən, dinləyən, qulaq asan olmuşam ki, məsələn, Hətta bir ürəyimdən klipdə hansısa bir hərəkət seçib ki, Asim, nə olar? Olar mı mən bu vakalı əlimdə tutum, belə gəlim? Vakalı demə, belə olanı deyəndə ayaqqabıdan danışdı, ayaqqabıdan danışdı. Bir klip görmüşdüm, qoy deyəndir, yaxşı. Bir klip görmüşdüm, xoşuma gəl, gördüm ayaqqablarla, tak, tak. Sonra çəkdirdim oracıqla. Başqa bir... Aç, mən razı olmadı. Yox, mən olanda çəkdirdim, üstündə illər keçirdim, nasıl edeyim? Neysə, gəldim, hansısa bir klipi çəkirik, bilmirəm. Qəşəkdə ayaqqabları almışam. Dedim, Asif, bir dənə, dedim, bir moment var o klipdə, gəlir ayaqqabının səsi, gəlir tak, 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 gəlir, keçir belə, ondan sonra musiqi başlayır. Olarmı? Mən də ayaqqabını yemişəm, deyəcək, hə, olar. Dedək, qələti verə olar.
Ayakkabı başka ayakkabı giyersin. Niye, ben niye icazə vermemişim? O ayakkabının yeri yok işte. O pekeli mevzu yani. Ben de dertli yok. Ben ayakkabı çekim. Mevzu tamam başka bir şeydi. Bizde müğənnilər vardı əvvəldə, bizim dövrümüzdə çox görkəmli bizim yaxşı bizim rejissorlarımız var, klip çəkənlər də. Klip çəkini biz hansı sujetə vurulmuşuq, çox gözəl çəkindilər. Müğənnilər gəldi, məndə burada nəsə görsənir. Demək, sujet onu maraqlandırmır, orada burada nəsə var, burada dizgi olur. Yəni ki, belə şeylər var. İndi bu da ayaqqabı siz, dedim ayaqqabı ne ümumiyyətlə, dəxli yoxdur ora. Hədə qəşək görsənsin, də yaxşı görsənsin. Yox, bir maraqlı bir sujetdir, sadəcə mən də Asiflə işləyə-işləyə, çalışa-çalışa, qulaq asasa, dinləyə-dinləyə, bir prodüser məktəbi keçdim sanki. Yəni bugün mən belə deyək, rahat şəkildə özüm özümün prodüseri. Özüm özümə başqalarının hər başqasını edə bilərəm yani açığı da. Amma yenə də məsləhətə təbii ki ehtiyac var. Çünki o bölüyə Pavarotti. Vasif, mən sənin mamanı gördüm, əzizim. Mən başqa şey danışıram, sən başqa şey danışırsan. Yox, mən sənin mamanı gördüm. Vallah onun oğlu hər işi bacarar. Həqiqətən. Mən getməyən sənət dostlarınıza da deyirəm ki o evə mütləq getmək lazımdır. Mən Vasifi ona qədər belə də düzdür münasibətlərimiz. Özə Vasif mən televiziyadan öncə tanıyıram. Məni 2000-ci ildən Vasifi, 99-2000-ci ildən tanıyıram Vasifi də. Yəni dünən tanımamışam. Amma yalan deyə bilmərəm. Mənim Vasifə sevgim anasını tanıdıqdan sonra bir 100 dəfə artdı. Sənə vurdum. Çox İndi ona görə sən bacararsan qardaş hər işi. Bir dənə qısar eləyək. Dostlar, mən bu günləri qonaqlarıma, bu ziyafət gələndən mən yemək zadı pişirə bilmirəm. Qonaqlarım da elə bilir ki, mən yeməyi zadı bacarmıram. Yox dostlar, mən yeməyi də bacarıram. Hər şey mühtəşəmdir. Sadəcə olaraq mən iş görə bilmirəm. Hı? Deməli belə, piroq elədim. Ay, qaşıq bir dəqiqə. Deməli, piroqumuzun içində bilirsiniz, yumurtadır, yağdır, undur, şəkərdir. Qəşəng-qəşəng bunu mən qarışdırdım. Elə reklam arasında dedim, boş dayanmayın. Aşağıda mənim bacılarım biri doğa pişirir, biri türk böyrəyi eləyir. Mən də dedim, elə bunu eləyim də, mən də bunu bacarıram. Bax. Elnarə xanım, ay gözəl xanım Elnarə xanım, deyirəm bir baxın necə piroq pişirirəm sizə. Amma tamaşaçılar deyir ki, Elnarə xanım niyə oxumu? Maşallah, burada bir yerim sənə, o ürəyimə gələn deyim. Əməlli başda burada püxtələşdin, belə həm kulinar oldun, həm aşpaz oldun. Nə demək istəyirsən ay qardaş? Mən yemək pişirə bilmişim. Yox, bilirdin. İndi daha püxtələşdirdim. Deyir, mənə meymun dediyim, bəs deyir. Abi, mən gözəl yeməklər pişirəm. Mən kənddə doğulmuşam. Ay, Vasif. Ay, sənə... Bayaqları yun çırpırdın. Yun çırpdım. Yox, sən Allah elə demə. Bir də deyəcəklər ki, bu paltarda yun çırpdı. O günləri yarpaq düşmüşdü. Götürdüm yarpağı, qonaqlar gəlir də. Sizin yanınızda mən... Sən özün bilirsən ki, mən təmizli... Özün də, sən də. Mən sizin evdə dolanda gördüm ki, nə qədər səliqə və təmizliyə fikir verəndir. Bura gələn qonaqlarımın qarşısına mən elə belə çıxa bilmərəm. Bu, bir də gördüm, bütün saytlar yazıb. Kablokda həyət süpürür. Nə olsun? Həyət, bir də yaxşı eləyirdim belə. İnsan necə rahatsa o şəkildə o. Sən Allah, bir mamanı yığ danışım. Elnarə xanım oxumamışdan qabaq bir mamanla danışmasın. Elə hər dəfə mən buraya gələndə mamamla danışmalıyam. Ay qardaş, ay sənə qurban olum. Mama olmasa həyat yoxdur. Allah mamaları evimizdən əksik eləməsin. Valla. Qoy görüm, düşə biləcəmmi? Allah, bir dənə. Ha? Hə, bir dənə mamayla danışaq. Davuşa söz. Qoy görüm. Düşə biləcəmmi yana? Bax, gördünüz? İndi mən qoyacağım. Bu camaat elə biləcək, biz hər dəfə bunu senari kimi üzü koşuruq. Yox, valla yox. Səncə, axırıncı dəfə mama ilə nə vaxt danışmısan? Mən? Hə. Mən hər gün. Yox, hər gün yox. Bax, indi bax, axırıncı dəfə. Dünən yox, sıra ay gün. Mən mamamla gündə 15 dəfə danışıram. Sən elə bil, məni deysən. Məni deysən. Elə bil, məni deysən. Sən deyirəm, bə kimi deyirəm. Yox. Hər gün danış. Mamalar.
Onlar yaşlıdırlar. Mamamı, papamın da buradan öpürəm. Allah onlara qurban olum. Allah onların canını sağ eləsin. Allah onlara qurban olum. Allah evimizdən böyükləri can, can, ürəyim. Gəl, gəl, gəl bunu göstər. Ay mənim nur üzlüm. Ay mənim gözəlim, ay mənim alimim. O yanaqlarından öpmək istəyirəm, o yanaqlarından öpmək istəyirəm. O maşallah, maşallah. Bir dənə xahiş edirəm, hamı bir maşallah desin. Gəl mikrofonu ver mənə. Sən Allah, gələcəm, gələcəm. Bax da bu dəfə söz verirəm. Allah səni saxlasın, ay xoş gədəm. Can, can. Allah saxlasın. Sizin dostunuz əbədi olsun. Allaha qurban olun, başı qardaşlığınız əbədi olsun. Oy, Vasifi o qədər çox istəyirəm, anacan. Vasifi, sizi tanıyandan sonra daha da çox istəmişəm və ömrümün axırına qədər də onun bacısıyam. Sağ ol. Özə Vasifə, bax ha, mən bir şey deyirəm, kimsə Vasif haqqında nəsə yazanda çox acığıma gəlir ha, mən bəri başdan deyim, həqiqətən. Bax, bu kamera önündə deyilən bir söz deyil. Vasifə kimsə nəsə yazanda, kimsə elə bilirəm mənə deyibdir. Və elə yeri gəlmişkən, bax, buradan deyirəm, mən açıq sizə deyim, anacan, sizi tanıyandan sonra mən sizin ailədəki tərbiyə, səmimiyyət, mehribançılığı gördüm. Vasif kimi bir oğlum var. Vasif kimi bir qardaş var, onunla fəxr etmək, qürur duymaq lazımdır. Onu daim ucalarda tutmaq lazımdır və onu da böyüdən siz anasınız. Siz Vasifə elə tərbiyə vermişsiniz. Sizin əsərinizdir. Sizə canım qurban. O gözəl yanaqlarınızdan öpürəm. Allah həmişə evinizdə sizi eləsin, ailənizdə eləsin. Nəfəsiniz Vasifin, övladlarınızın üzərindən heç əksik olmasın. Ay mənim gözəl anam. Mamamı köyrətmə, mamamı köyrətmə. Nəzərdə, həmişə nəzərdə, həmişə baxmışam. Can. Həmişə sizə bir hörmətim var. Elə də yoldaşına, can. Ailənə. Allah can sağlığı versin. Sağ ol, anacan. Bir hörmətim var. Bu Elnarə xanım buradadır. Hansı mahnını istəyirsən? Elnarə xanım oxusun. Mətanət xanım buradadır. Kəmalə də oğlum buradadır. O heç onu hər gün eşidirsən. Elnarə də salamım var. Çox sağ olsunlar. Salam deyir mamam sizə. Hamınıza salam deyir. Asif də buradadır mamam. Asif də bəyək gördüm Asifi. Sağ olsun. Elnarə xanım hansı mahnını oxusun? Gəl, gəl, gəl. Könül dağı. Könül dağı, görsən hamı könül dağı. Mənim gözəl anam, öpürəm əllərindən. Can, necəsiz? Anam, sağ ol, balam, sağ ol. Can, can, Allah can sağlığı versin sizə. Kişi necədir, kişidə bu hayatın? Gəl, Elnarə xanım bizi öldürəcək. Gəl, mən öldürəcək, Elnarə xanım mən öldürəcək, mən bura gəlim. Mən bura, deyir könül dağı, gördün, o da dedi. Özündə söz durğuzma, özündə söz durğuzma. Salam əleyküm, nə tərsiz ana? Demək, orada danışırlar, söhbət eləyirlər sizi ilə də. Deyirəməz, nə oyun durğuzursunuz orada, bala? Danışırsınız, gəlin burada danışaq, biz də danışaq. Bu nə tər olur? Elə şey olur. Sən Allah, bunlar düz eləyir, düzgün eləyirlər. Hamısını yığıb gəlirəm qazağa. Can, əl üzdən öpürüm. Can. Allah eləməsin, əl üzdən öpürüm, göz üzdən öpürüm. Maç eləyirəm, quc eləyirəm. Allah sizi qorusun. Sağ olun, sağ olun, öpürəm sizi. Mamamın amin, amin, amin. Amin. Öpürəm sizi, bizə baxmağa davam elə. Elnarə xanımın ifasında gözəl bir mahnı gəlir. Bax, anacan, bax bizə. Mama, öpürəm. Elnarə xanım oxusun. İnan, tamaşaçılar bir dəqiqə dayanmır. Hamı yazır, bütün sənə, bizim hamınızdan mahnı. Könül dağı. Könül dağı. Könül dağı. Gəl. Bu dəqiqə tapım. Yaz ora. Könül dağı. Nətər yadımdan çıxartın ora. Qəfilxandan nətər deyirsiniz sən? Mənəm də, xoş qədəm də. Məni bağışla gedin. Bacı, xoş qədəm. Sən nətər olur, orada bizi soğsaqqal edirsən, danışırsan. İndi xanım da deyir ki, yağın bunlar indi, bunlar oturublar orada. Mən çaşdım, mən çaşdım. Pirok pişirirəm, bacıyasın. Alamayla, deyən, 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 dinmə, dinmə. Nə qayrdın? Deyirəm ki, mən çaşdım, elə bildim ki, o da gördə xəbər. Elnarə xanım, bəs mən yazıq sənə orada pirok pişirirdim, qədrimi bilmirsən. Gəliyordun da bura, nədir indi bu? Bundan artıq nə eləyim? Gördün. Nətər prodüsoram. H
Hani ana der ki Mayıs. Ana der ki sen bilmedin ne de oldu. Elların sen bilmedin ne de oldu. Ben öyle bilirim ki Xoşqədəm xanımın anasıdır. Sən demə Vasifin anasıdır. Deyirəm kişidən mühayət olay, kişi necədir? Vasif elə az kişi çoxdan rəhmətə gedib. O da belli, o da belli. Yaxşıdır bala, yaxşıdır. Bülbül
kipriklerine oku yar yar cana batarken.
Teşekkür ederim Elnare Hanım. Teşekkür ederim. Ama yani ne oldu? Pis oldu. Ben çok güzel bir ilahi. Çok güzel ve bilirsiniz Elnare Hanım keçen defa bize gelende Allah rahmet eylesin kaynatasıyla gelmişti. Aslında bir şey diyeyim yani ben o vakti Asım Elmele diyende siz dediniz ama ben Könül Dağı'nın aslında havas gelende beni ağlamak tutur ama ben okuyabilmirim de yani o sözsüz ki ben okuyabilmirim yani onu canlı okumak biraz da yani aslında benim için çetin olur. Yani çok ben köreldi insan okuyamıyor. Ben özümü ne kadar sakladım gördüm ki yani özümü benim özüm. Allah Teala'dan Neşet Ertaş'a gani gani rahmet diliyoruz. Böy üstad, böy ozan. Yani bu Türk dünyasının böy ozanıdır. Bak o yine de yazmıştı yine köreldim. Ben ağlamışam onu Elnare Hanım'ın ifasında ben dayana bilmedim. Neşet bir şey diyeyim size. Elnare Hanım'ın ifasında tam farklı bir tarzda, farklı bir avı havada seslendi o Gönül Dağı ve Türkiye'de de onu diyeyim size çok sevildi doğuşmuyum haberdarsan yoksa yok. Elnare Hanım onsuz da yani, Türkiye'de çok sevildi. Çok sevildi Elnare Hanım benim için çok maraqlıdır ki kaynatanız sizin hansı ifanızı daha çok sevildi? Ben de hoş geldin hanım. Şimdi gelirim oraya. Mene özür istirem, özür istirem. Mənə Asım Əlinin bu mahnını deyəndə ki, oxu, qulaq asım bir dedim şey, ay Asif, bu nə mahnıdır, mənə təklif edirsən falan, mən onu qanmırdım. Mən onu tanımırdım, yani yalandan nə deyim, mən düz danışmaq başlayıram. Ümumiyyətlə özür istəyirəm, Elnare xanımdan sonra Azərbaycanda tanıdılar, tamaşaçılar Neşet Ertaşı. Çünki çox ağır bir janırdır, onu hər adam dinləyə bilmir, onu dinləmək üçün artıq yetişmiş bir insan olmalısan. O nöqtəyi nəzərdim. Mənə deyəndə oxu, mən dedim əşi, nəsə, konkret ortaq bir məxrəzə gəldim, sən istəyirsən də sənə görə oxuyacaq. Mikrofonu yaxın tutun zəhə. Demə, oxudum. Asif, dedim əşi, sənə görə oxuyaram da indi. Mən xətrimi oxuyuram. Mən xətrini oxuyuram indi, amma qanmıram. Allah haqqı düz deyirəm. Dərk eləmirəm, də oxuyuram prosto. Elbəl, bir balaca bir rolik çəkəcəyir də. Birdən oxudum, bir-iki dəfə oxuyandan sonra... Dərk eləm Fonogram oxuyuram da sözsüz. Bax, mahnını indi dərk elədim. Mahnını oxuyanda qulaq, oxuduq zaman elə bir ki, həmin orada dərk elədim. Onu nə tər dərk elədimsə, orada, yəni mən özümü saxlayamırdım da, ağlayaq oxuyurdum. Və indi siz deyəndə, Asif də deyir belə-belə, deyirəm ki, əslində istəyirəm, yəni o... Axuyanda bilirsiniz. Yox, belə eləməkdə məqsəd, insan kövrələndə səs bəmə doğru diton eləyir. Mən də göstərirəm ki, belə düzgün qulağa zil oxu. Bu da kövrəldiyindən yuxarı darta bilmir. Mən nə qədər eləyirəm. Mən Elnare xanımın ifasında onu sevmişəm və onun ifasında göz yaşlarımı saxlaya bilirəm. Mən yenə də deyirəm, yəni bu mahnını mənə təklif elədiyinə görə, yəni Asım əlimə. Mən də təşəkkür edirəm. Dönə-dönə təşəkkürümü bildirirəm. Yəni sonra bütün Türk, inanın, belə Türk dünyası, yəni bu mahnı ilə. Sonra mənə deyir ki, gördün, mən sənə deyirdim, oxu, deyirdim ki, hədi, qanmadım, qanmamışam. Bir də dəqiqədə dank-dank, nə, bilmirdim də, yəni sözün düzü də, yəni bilirsiniz, insanın zəhmətin gərək itirməyəsən. Bəli. Mən çox vaxtı... Əmək itirmək olur. Mən çox vaxtı deyirəm ki, məsələn, ansambl deyilir. Deyirəm ki, ansambl bizlik deyilir, bu mənlik deyil, mən öz payıma deyirəm. Ansamblı saxlamaq mənlik deyil. O boyda ansamblı ancaq idarə eləyə bilər musiqini bilən adam. Bəli. Və Asif idarə eləyə bilər. Bəli. Və mən dönə-dönə yenə deyirəm, Asif çox sağ ol, amma yəni ki, mən başda ki, məndən asıl deyir şeylər, amma belə gələndə qaydanda qaynatanlar, biz sizin verilişinizdə birinci dəfə idi. Yəni sizin verilişiniz ilk buraxlı şeydir. Mən bir şey deyim, bayaqlarda dedim. Mən bütün insanlara və belə dədə deyirdi, dədəm kimi insan olmaq arzulayıram, yəni doğrudan da çox yaxşı, yəni yaxşı insandı da, yəni. Amma mən məsələn, atam rəhmətə gedəndə elə bilirdim ki, dünyanı yığıb aparıb da atam, başa düşürsən, dünyanı yığıb aparıb, amma mən o nə qədər ki, məsələn, də eşqi həvəsi qaynanamdan, qaynatamdan alırdım da, yəni mən məsələn, bir dövürsən, iki gün görməyəndə, üç gün görməyəndə, İlxana deyirdim ki, İlxan,
Dururayım partladı. Əməlli başda ağlayırdım. Deyir ki, sən dəlisən, gizsən. Elə o yüzden kesin de kes bu yana. Kesin deyirəm ki, baxdım, mamayı tapa bilmirdim ki, girəm, girəm də. Yəni, əslində yenə də deyirəm, hamıya elə bir insan olmağı və o qədər yaşayıb, sağlıqlı yaşayıb, nəvəli, nəticəli, kötücəli olmağı arzulayıram. Yəni, Allah ölənlər üzə rəhmət eləsin, amma çox... Nə oldu? Valla, mən nə oxusaydım və hər dəfə içəri girəndə o mənim belə tuturdu, ancaq alnımdan öpürdü. Hər zamanda deyirdi ki, Allah sənin üzü ağ eləsin, yəni. Hə, həmişə deyirdi ki, Allah sənin üzü ağ eləsin. Yəni, mən... Başı dik gəzirəm də ki, mən deyəndə ki, sən gəlin var. Hə. Belə gəlin. Allah rəhmət eləsin. Qısa bir aradan sonra davam edəcəyik. Neylersen, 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 neylersen.
neylersen, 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 ah neylersen, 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 ah neylersen, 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 neylersen. Bravo, neylersen, bu doğğanı içmesen neylersen, bu qarğıdalını yemesen neylersen. Onu ben yemesem, ben onu yemesem, neyin yara baxı. Ben acıqcan. En sevdiğim yemek doğğadır, doğğa, gece de yerim, gündüz de yerim. Kökel canım benim, kökel. Birinci defa da seher seher, bu tarixi günü dikkat edeyim ben gerek. Elnare, bu tarixi günü yazmak lazımdır. Ben ömrümde birinci defa da seher seher doğğa yerim. Ama onun lezzetle. 12'dir. Benim için, benim için seher tezdendir bu. He, düz. Ben çünkü saat 12'de yuxudan dururam. 12'den yuxudan durur. Seher sabah sen geliyem yatıp. Ama deyim neşede yatıram. Siz beni desem mi ağlayacaksınız? Önkür önkür. Sehere yakın. Saat azan okunanda ben yatıram. Onları ben bilirim. O şeyleri ben bilirim derim. Muha, muha. Bir de kaşık çekeyim. Canha diyeceğim. Muha, muha öyle de. Canha diyeceğim. Muha, muha, canha diyeceğim. Gözleri ceyran diyeceğim. Ve selam baştan in. Mən. Mən, mazaz, sənə kurban diyeceğim. Vətənətim ilişim yaşlı. Necə, necə? Necə dedi? Muha, muha, can Hatice. Rever de haradı bu. Haradı bu. Rever, rever. Muha, muha, can Hatice. Muha, muha, can Hatice. Muha, can Hatice. Muha, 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 can Hatice. Muha, muha, can Hatice. Gözleri ceylan Hatice. Ben sana kurban Hatice. Muha, muha, can Hatice. Muha, muha, can Hatice. Gözleri meydan Hatice. Ben sana kurban Hatice. Ama şunu gelir toz eyler, hamama gider naz eyler. Maşını gelir toz eyler, hamama gider naz eyler. Muha, can Hatice. Muha, muha, can Hatice. Gözleri ceyran Hatice. Ben sana kurban Hatice. Muha, muha, can Hatice. Muha, muha, can Hatice. Gözleri ceyran Hatice. Ben sana kurban Hatice. Yatırdım yatırdım çan dibine, yatırdım yatırdım çan dibine. Gözleri ceylan Hatice, gözleri ceylan Hatice. Muha muha can Hatice. Ben sana kurban Hatice, can sana kurban Hatice. Mah mah can Hatice, mah mah can Hatice. Ben sana mah mah can Hatice, mah mah can Hatice. Ben sana kurban Hatice. Ben sana heyran Hatice. Sana girdim üzüme, tikanı battı dizime. Eğirdim şıkarmana, yar sataştı gözüme. Bana girdim üzüme, tikan battı dizime. Eğirdim şıkarmana, yar sataştı gözüme. Ay kız kurbanın olma, oğlan ceyranın olma. Ateş kurbanın olma, basit heyranın olma. Gelersen kadar Allah, gidersen yola salla. Gelersen kadar Allah, gidersen yola salla. Elçiler yorulup özü elçi düşen yar. Yeri yeri düşen yar, taza eşke düşen yar. Elçiler yorulup özü elçi düşen yar. Ay kız kurbanım olma, ay kız heyranım olma. Ay kız heyranım olma, oğlan ceyranım olma. Gelersen kanal Allah, gidersen yola.
salla. Gidersen yola salla. Gidersen yola salla. Olarsan olarsan vetenin verdi evladı. Ana göçünüzün şirinlerin ferhadı. Çabarak hayat verdin insana. Yetme için şirinine ferhadım. Susuz kadar kucak açtın bana. Yurdumuza ışık saçtı hayatım. Bu vetenin iki doğulu er oğlu. O doğulsan babam olur kör oğlu. Bakışlar dışlar bağını yararsan, yağlar asına dağ vurarsan. Bir bakışlar dışlar bağını yararsan, yağlar asına dağ vurarsan. Olarsan, olarsan, vatanın her devladı. Ana göz, şirin söz, şirinlerin ferhadı. Olarsan, olarsan, vatanın her devladı. Ana göz, şirin söz, şirinlerin ferhadı. Nefesiydi, ruhum kafesiydi, sevgi hayat hevesiydi. Bir de aşık olma gülü, yarpağını yoluma gülü. Bir de aşık olma gülü, yarpağını yoluma gülü. Örüklerim ilandı, geçiverem sağ koynuma dolan.
Koca dünya dalandır. Ah kurban, ben sana nazlı yara sevgilim. Biz giderik koca dünya, koca dünya dalandır. Asif kurban, asif kimi, asif kimi kişiye. Asif kurban, nazlı yara sevgilim. Heyran ola, heyran ola. Asif kimi senetkaraya sevgilim. Valla Asif müəllim, bax bu səsləri, bu gözəllikləri, həqiqətən sənətkarsınız, həqiqətən sənətkarsınız, valla. Çox sağ olsunlar, yəni mən, təşəkkür edirəm sizə də. Açıq sizə deyim ki, mən biləndə mən sizə öz təşəkkürümü bildirirəm. Çox tamaşaçı kimi sizə, bir aparıcı, jurnalist kimi yox, mən bir tamaşaçı kimi bu gözəl səsləri bizə, siz bax, mən zövq alıram bu gün efirdən. Bunların... Bugün efirdən zövq alıram. Əslində hamısı madan başladı. Gözəl sənətkar olmaqdan əlavə bunlar gözəl insanlardır. Bəli. Yəni ki, biz bir yerdə çalışmağımız bu sənətlə bağlılıqdan öncə insanlıq əgər uyğun gəlirsə, iş davam edir. Bəli. O qədər bir yerdə bir il, iki il işləyib, artıq illərin artıq sayını itirmişəm. Mən 93-cü ildən Mətanət xanım. 30 ildir. Elmari ilə harca 20 il. Enerji olmasa, yəni, Zarafat Tölü Xoşqədəm xanım, bir gün elə adamlar var ki, bir-birinə yol gedə bilmirlər. Bir saat, iki Əlbəttə saat. Əlbəttə ki. Amma mən Asiflə düz 30 ildir biz bir yerdəyik. Bu doğrudan da bu 30 il. Vallahi indi ailələr 5 gün evlənirlər, 5 gündən sonra boşanırlar. Elə Elnarə yani, özü də gör 30 yani, il nə deməkdir? 30 Vasif, il dəhşət. Düzdür, mən böyük mənəm. Bunlar sonra məndən sonra Elnarə ilə hardasa bir 18 il. Bu maraqlı bir hadisələrdən danışır. Ay Vasif, biz çoxdan bərabər bir yerdə biz çoxdan tanıyırdıq bir-birimizi. Hı. Amma belə yaradıcılıqda da. Yaradıcılıqda amma, hə, yaradıcılıqda o şey bir müddət. Əslində mən, bax, mən də biz belə bilmirik, Asifi. Biz sənəcə, o uşaqlar olur, bir də görsən ki, mənim evdə də nəvələrimi, bir də görsən birini qucaqlayıram, o biri qıskanır ki, bəs məni çox istəmirsən. Bu, biz Asifi həmişə qıskanmışıq, öz aramızda belə bilmirik. Mətanət İskəndərini, bizim əzizimizi, canımızı. Sən danışa-danışa qoy pişirdin piroqu. Deməli, Allah rəhmət eləsin, nə atası Məhəmməd Əli kişi, bizdə öz atalarımızın adı deyinirdi də. Nə maması həqiqət, nə bacısı, nə qardaşı Asiflə məni kimi tanıya bilməz. Nəfəs alanda bilirik nə nəfəs alır, ne üçün nəfəs alır. Baxanda, danışanda. Baxanda, danışanda. Yəni, indi bayaqları belə, dedi, mən doğa gəldim. Burada da nədir o? Bax o şirniyyatlar var da. Deməli, bu indi diyetə saxlayır Sohbət Xoşqədəm xanım. Gəlib məsələn bizə. O vaxtlar. O vaxtlar. Bizə yox, konkret bizə gəlmişdi. Yox, bizdə də olur. Hə, sizə də, hə, Asif Kirə də gəlib. Hə, indi Asif Kirə bir dəfə gəlib, qoy onu danışım. Asif Kirə yanında sənin bir işin olmaz. Hə, olmasın. Asif Kirə gəlib deməli. Özə Asif Əli. Ah. Mənə həkim tapşırıb ki, ürəyində problem ola bilər, söz saxlama. Danış, danış qardaş. Deməli, döşə gəlsin. Hə, neysə, gəlib. Buradan salamlayıram İlhamə xanım, İlhamə bacımı. İlhamə də qəşəng piraşkilər pişirib, qoyub, bir stoldadır. Yəni, yeyib, qədər o qalıb orada. Mətan xan diyetadır. Bu da diyetadadır, hə. Gəlib oturan ki, belə, hə, neynirsən İlhamə, nə var, nə falan, bəşə, göz gedib ona. Əllər gedib. Göz getdi piraşkiyə. Hə, göz getdi belə, hə, diyetadayım, bunu kim pişirib belə? Nə qəşəkdir, filan çox. İlhamə sən pişirmişsən, deyir, hə, heç ki, diyetə dayam da, qoy birini yeyim. Ondan sonra davam elə də. Yox, bir boş qab bitdi. Mən deləyəm də, bax, mən deləyəm, o eyni. Mən qalıblar çıxıb, mən deləyəm. Deməli, biz, deməli bir dəfə, Mətan xanım gildə,
təmir gedir evində. Biz nələrdən keçmişik biz yazıqlar. Mətanət yazıq. O qədər zülümlər çəkib Allah. Çox. Mənim gözümün qabanda oldu. Mənim gözümün qabanda oldu. Vallahi məni çox söydülər Mətanət xanıma görə. Daha o eləyəcəm ki, söyləməyəsiniz. Tənqid eləmişdilər. Mətanət xanım həqiqətən də çox... Niyə görə mənə görə söylər? Mən heç nə o gün bir iki dənə söz edirəm. Yaxşı, yaxşı. Ay cəmat, ay mənim dəyərli Ba Elnarə xanımı hamıdan əvvəl, Vasifi 99-cu ildən tanıyıram. Bu insanlar əziyyətlə gəlib çıxıblar. O qədər əziyyət çəkibdilər ki, onlara söz deyəndə dayana bilmirəm. Bax, vallahi, indi hamı üçün yox, amma bu adamlar Mətanət xanım, Elnarə xanım, hər kəs, Vasif, əziyyət. Mən Sövbə dən söz deyim burdan, sözün yadınlaşmasın qurban oğlum. Bir adamı əgər sən yaxından tanımırsansa, onun... Ümumiyyətlə, nə qədər olar günah. Mən hərdən deyirəm ki, mən Allahın huzuruna tərtəmiz gedəcəm. Çünki o qədər mənim günahımı yuyublar ki, deyirəm, yuyum mənim günahları. Danışın. Biz pozitiv şeylərdən danışaq. Bir insanın ki, sən tanımadan onun şəxsi həyatına müdaxilə eləyirsən, nəsə fikir söyləyirsən, inan, onlar nə qədər günaha batırlar, nə qədər günaha. Bax. Mən pozitiv şeylərdən danışacaq. Mən deyərdim ki, insanlıqdan uzaq adamlar. Mən pozitiv şeylərdən danışacaq. Sən gözəl şey danışacaq. Mən gözəl şeylərdən. Deməli, qoy bir şey deyim, icazə verin. Deməli, deyirəm, biz bir yerdə çalışmışıq. Məsələn, mənim mətanətin, mənim çinimdə haqqı çoxdur. Asif Kərimovun xüsusən. Yəni, biz ağlımıza gəlməyən şeylər mənim də, Elnarənin də, mətanətin də. Elə kəmalənin də başımıza gedin. İnşallah bizim hamımızın sağ əlimizdə bizim kamamızın başına olsun. Yəni bizim ağlımıza gəlmək şeylər başımıza gəldi. Biz gəldik, popülər olduq, əməkdar artist oldu. Dörüb döysən dəysən kimsə ki, popülər oldu, əməkdar artist oldu. Birdən birə gəldim. Deməli, mənim, onu deyirəm, çox əziyyətlər görmüşü. Özü mənim gözümün qabanda olub. Evdə təmir gedir, toydan çıxdıq. Dedi, Vasifləyi niyək? Dedim, necə istəyirəm? Dedim, hə, toz torpaq. Dedim, əşk edək bizə də. Yorgun toydan çıxmışıq, elə yorgun. İnan, belə bir ağzımız açıb bir kəlmə də açıb bilmək. Dedi ki, bəs evdə də... Səhnə burada başlamayın. Səhnə burada başlamayın. Gəldik evə bizə. Məndə də o vaxtı, biz qonşuyduq xoş qədəmlə o vaxtı, iki otaqlı, yəni xruşqov deyilən binada onu mənim atam alıb, o həmişə qalacaq ev. Neçə ki, hükümət sökməyəcək, o qalacaq orada. Neysə, burada da iki otaqdır. Biz o tərəfdə bacımla qalırıq, elə bir yatırıq. Mətanət üçün zalda yer açdıq. Yox, biz yolda gələndə yadıma düşdü ki, sözlə vaxtını səkər, bu gün də Çempionlar Liqasının finalıdır. Millət yazıq. Çempionlar Liqasının oyunlarıdır, hər hansı bir növbət oynadı. Dedim, vay, mən bunun yanında futbola baxa bilməyəcəm da. Yox, mən dedim. Yox, yox, hələ işinə demirəm sən. Ürəyimdə qolaq, ürəyimdə. Nəysə gəldi bizə. Dedim ki, gedək bizdə qal. Dedim, səhər tezdən nə Leyla duracaq, meydan sulayacaq. Meydan sulayacaq, Paketin səsi gəlşi. İndi neysə, gəldik. Gəldik, bunun yerini filan da sadə. Leyla qədər rahmanızdır. Zabraja ilə qaraltmışam, qaranlıq baxıram ki, bir dənə bilim, o vaxtda telefonlar yox, şotdur bilən filan. Sən oturun, əvvəl baxdın. Baxdın, dedin, qələt eləmədik, gəldik sizə, qoy yataqda. Dedim, mən yaxşı-yaxşı üzr istəyirəm. Üzrünü döndərdim, səsini aldım, heç əmələ gəlmədi. Əmələ gəlmədi, dedim, yaxşı oldu da, nə elətsə şeytən. Öz gəzəndə çək balaj. Nəsə, televizoru söndürdüm, keçdim yataq otağına da, spalinə. Orada televizor sonuna setdə bir qırmızı ışıq yanır, axı, nazi bir şeydir. Bir də belə, Vasif, dedim, gəldim. Bu nədir, belə gözümə düşür. Dedim, az nə? O ışıq. Vasif, dedim, sən dərisən, o ışıq adam gözlə düşmür. Deyir, onu söndür. Onu söndür, deyir, onu görürəm, əsəbləşirəm. Təzən gedib televizoru setdən çıxartmışam ki, Başıq onun gözünə düşməsin. Allah'ın olsun. Ay Allah. Bizim oturmuşuq. İndi o icazə ver, mahnını da oxuyaq. Cəmaat yazır ki, o Elnarə xanım orada niyə oturur? Otqoy, bu da deyəmə. Oturmuşuq belə, çörək yeri. Bu da səbidin, kimə səsə bəşir. Bu sözlər də maraqlıdır. Belə götürdüm, mən də belə. Hələ yemək gəlməyib. Xiyar, o sivirşıq da, tər xiyarlarda götürdüm. Belə düşdədim, bir kişi də belə. Bu necə xiyar yeməkdir?
dedim ötər yiyirəm abi. Xart, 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 xart. Dedim, az xiyar başqa cür nətər yiyirəm ki, xart, xart. Ha, üstündən bir iki-üç dəqiqə keçdi, yadından çıxıraq özürəm. Götdü xiyarı belə başladı. Xart, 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 dedim, az. Dedim, az, bu nə üçün xiyar yeməkdir, doğrusu. Ay, nə yaxşı belə, bax, belə xoş anılarınız var, xoş xatirələriniz var. Asif, sütü, sütü danışsın, Asif. Mən bu arada, mən istəyirəm ki, Kemalə xanımın anasının ad günüdür. Gəlin, təbrik edək. Və bu arada bizim böyük sənətkarlarımızdan Gülyanaq xanımın da ad günüdür. Onu öpüb bağrıma basıram, təbrik edirəm. Gülyanaqlı Gülyanaq xanımımızı və Kemalə xanımın anasını da buradan təbrik edib, qucaqlayıb. Bağrıma basıram. Təşəkkür edirəm. Bir kəlmə deyim anama. Ümumiyyətlə, mənim anam anaların anasıdır. Onu bax, buradan salamlayıram, öpürəm, bağrıma basıram. Arzu edirəm ki, ay mama, Allah sənə o qədər uzun ömür versin ki, səndən doya bilim. Mən elə gəl, hamıya bilirəm, anası, öz anası çox əziz olur. Amma mənim anam bu sənətdə də o qədər biz belə, bu sənətin yolları ağırdı da, o qədər mənə görə streslər keçirib, o qədər əziyyətlər. Yəni, bir ana kimi qızı qorumaq başqa, biri də var ki, o həm də bu sənətdə nə qədər məndən çox o streslər çəkib. Bütün analar öpürəm, sizin ananızın timsalında. Çox sağ olun. Öz anam, o gözəl anam var, o arxada o şəkili, o qürür duyuram. Ora hər dəfə baxanda, inanın, enerji, güc alıram. Öz anamı da öpürəm və Kemalə xanımdan gözəl analar üçün gözəl bir mahnı gəlsin. Nə gözəl. Bütün analar üçün və bu arada bugün ad günü olanları da təbrik edək. Asif Kərimova aiddir musiqisi də elə nə gözəl yerinə düşdü. Mən də öz anamın timsalında, sizin ananızı, bütün anaların timsalında, bütün analar üçün də səsləndirirəm. Rəhmətə gedənlərə də Allah rəhmət eləsin. Bastakar analar, şair analar, mahnı da okuyor.
bravo. Bütün analara gelsin, ad günü olanlara. Bir de benim. Ay Elnare Hanım, bu yazık anama. Bu oğluna göre evini satan. Oğluna göre evini satıp. Gözü görmeyen evladının vur tut olacak evini. Satıp bir Kayseri'de satıp vermiş bir Azerbaycanlı kızı sevirmiş oğlu. Bu Selma Hanım. İndi pulun arkasınca gelip vermiş hem mehkemeye. Size börek pişiripti. Sağ olsun. Bak ona. Satıp pulunu kime verip? Bacı bir tane kızla sevip birbirini. He, sevip bir tane kız Azerbaycanlı. 8 ay beraber olublar. Kız evi gidip elçiliğe ora. Orada yani Türkiye'ye, Mersin'e, elçiliğe gidipler. Orada da elçilikte kızın adamları anası deyipti ki bizde ev olmayan oğlana kızı vermirler. Türkiye'de. Baycanlı Mehriban. Mehriban. Kudaşla. Ondan sonra da bu yazık kadın oğlum deyip sevirse satıram evimi. Ay can can. Ve vur tut. Özel bu. İnternette. İnternette. Demek. Orada da benim azizlerim evini satıp 50 bin manatını kıza verip ki Türkiye'de ev al. Kız da deyip Türkiye'de ev yoktu bu kıymete. Gedirem Azerbaycan'a. Pulu götürüp kaçıp. Şimdi bu da gel pulun arkasınca. Sen and verim Allah'a. Onu göğde Allah. Yerde de onu bak senin kimi insanlar. Bak o kanun keşiğinde duran insanlar. Bak bunu... Kömeğin al ver deyirsən. Mən indi məhkəməyə ilə eləyirəm. İndi geri qalanı olur olsun. Çünki haqq gəlsə bir ananı evsiz qoyub. Tapacaq öz yeri. Bax öz əlləri ilə verək bişirib sizə. Hə. Can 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 can. Vay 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 vay. Elə ürəyim ağrıyır bu qadına. Ay xoş gedəm. Onu mütləq kömək elə o anaya. Can can. İnşallah. O para hocam. O eğer o halal para odu da halal paradı kaydacak o geri. Konuşan ne kadar helaldi. En ufak bir haram yoktu onun içinde. Halaldısa kaydacak. Evet. Halaldısa kaydacak. Bak sen bizim anamızsan Selma Hanım bu ev sana kurbandı. O iş hallolana kadar da bu evde kalacaksan. Allah razı olsun. Elnare Hanım'dan analar için güzel bir bizim tamaşaçılarımız istiyor. Muğam istiyor tamaşaçılarımız. Analar için. Bilmiyorum. Ya iki genç anlaşamayabilir ama ne beraber ya? Oturacaklar diye ev aldım ben onlara. Ay Allah bu insanlar niye haramdan kokmular? Bu hiç ayrıldıktan ben... sonra o evin parasını verdim. Anlaşam zorla sevdiremem ki oğlumu. Neyini anacan? Evi yoktu. Eyleş. Eyleş anacan. Can. Allah kömək olsun bütün analara, bütün çətin işləriniz asanlaşsın. Sən, bax, onu əgər tapsan, məni bir dənə onu sevinə-sevinə deyinən ki, mən o ananın pulunu tapdım, nə olur. Sən an verəm Allah'a. Kızı tapmışam, indi məhkəməyə. İndi kız da onu xırda-xırda belə verəcək. Yo, kız deyir, ümumiyyətlə, əldən qaytarmışam sənə, pul zat verməmişsin. Sübut lazımdır, onu məhkəmə sübut eləyəcək. Bəli. Neysə, analara gəlsin, fədakar analara. Rəhmətə gedənlərə Allah rəhmət. Hayatta olanlara. Bəzən sübhə kimi durub keşikdən Bəzən sübhə kimi durub keşikdən A mənim qayğıma qalanım yazğanım Gəh öz qucağında, gəh də beşidə Gəh öz qucağında, gəh də beşidə Mənə şirin-şirin lay-lay çalanım anay Əzablı canına qurbanam canana Thank you.
verə bilməz balanın dadın. Sən dünyadan doydun, ay anam, mənlə doymadın. Balda verə bilməz balanın dadın, ay ana, sən dünyadan doydun, mənlə doymadın. Odum alıştın, közüme yandın. Odum ay alıştın, közüme yandın. Yan, bana benden artık yananım ana. Azablı canına kurbanam ayana. Yatağında can veren zaman dursa başım üstte bin təbib loğma. Küskünəyəm balanam, göz gəzdir baxtaran zaman. Bil ki sən loğmanı gəzirəm ana. Aman ayda, ay can, ay, hardan aldım bu sehri? Çığlarım
Muhteşem Metanet Hanım'a teşekkür edek. Bugün bu arada bizim Doğuş Grup'un rehberi Mayıs'ın 18. yıl dönümüdür. Hayat grubu, aile grubu. Hanımını buradan öpürem. Aileniz bütöv olsun, güzel olsun ve Vasif. Mən sağollaşım tamaşaçılarla ve Vasif'le devam edirik. Mənim əziz diyarım, ey eşkim andım. Sənindir nəğmələrim, şöhrətim adım. Sənə bağlıdır qəlbim, damlaram sənin. Sənə nəğmələr deyən balanam sənin. Sənə bağlıdır qəlbim, damlaram sənin. Sənə nəğmələr deyən balanam sənin. Bahçalar bu bağlar, çöller düzler bu bağlar. Bu bahçalar bu bağlar, çöller düzler bu bağlar. Ne kadar ömrüm olsa, benim kalbimde kalar. Ne kadar ömrüm olsa, benim kalbimde kalar. Sponsoru Final Çayı ve Möcüzə Mətbəx Yağları. Sponsor həkim kosmetolog Nigar Sultanova ve kök hüceyrə uzmanı Ayten Əliyeva.